Size akşamınız hayır olsun. Ve elan verdiğimiz kimi bugün debat eferdedir. Mən ve Ziya Balıyev. Ve aslında bu tür debatlar her defa qeyd etdiyim kimi kifayet kadar vacibidir. Bu debatlarda məqsəd heç də karşı tərəfə neyisə sübut etmək deyil. Çünki bu mümkün deyil. Əsas məqsəd məhz siz izləyicilərə fərqli fikirləri göstərməkdir. Yəni siz izləyicilər seçim edə biləsiniz. Hansı fikir yaxşıdır, hansı fikir daha məntiqlidir, hansı fikir daha rasionaldır. İstəyirəm qısa olaraq, indi burada yəqin Ziya bəyə də görə baxanlar olacaq, bəlkə onlar məni tanımırlar deyə, baxmayaraq ki, səhifə mənim səhifəmdir. Və o şəxslərə hörmət əlaməti olaraq, qısa olaraq özümü təqdim edim. Nahi Cəfərov, özüm Lənkəran rayonunda dünyaya gəlmişəm, Mamusta kəndində, sonra Şürük kəndində büyümüşəm və orta təhsili də orada bitirmişəm və daha sonra Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasında beynəlxalq münasibətlər üzrə təhsil almışam. Daha sonra Azərbaycan Diplomatik Akademiyasından ikinci məzun olmuşam və eyni zamanda İsveçrədə təhsil almışam. Daha sonra Niderland Krallığında həm Erasmus Universitetində magistraturanı bitirmişəm, həm də Amsterdam Universitetində magistraturanı bitirmişəm. Hal-hazırda Inventory Analyst, Azərbaycanca bilmirəm necə tərcüm olunur o, o vəzifədə işləyirəm və bu cür marifləndirici proseslərə böyük töhfə verməyə çalışıram. Nə qədər alınır, nə qədər alınmır, onu mən deyə bilmərəm, onu siz deyə bilərsiniz. İzləyicilər olaraq. Amma məqsəd də heç zaman o deyil ki, kiminsə inancını ələ salam və ya kimisə aşağılayım. Heç zaman mənim məqsədim olmayıb və heç zaman da bu debatları o səviyyəyə gəlməsini heç zaman imkan verməmişəm. Dediyim kimi, məqsəd müzakirə aparmaqdır. Məqsəd fərqli fikirlərin cəmiyyətdə ola bilməsinə insanları öyrəşdirməkdir. Yəni, bugün əgər mən bu cür düşünürəmsə, o demək deyil, mən haqlıyam. Fərqli düşünənlər də var və fikirlər nə qədər rəngarəng ola bilirsə bir cəmiyyətdə, həmin cəmiyyət inkişaf edə bilir. Əgər fikirlər tabulaşırsa, yalnız bir fikir tabuya çevrilirsə və bundan alternativ qəbul olunmursa, həmin cəmiyyətlər uçuruma məruz qalırlar. Özüm haqqımda qısa olaraq bu qədər. Ziya bəy, əgər mümkünsə siz də özünüz haqqında qısa olaraq bildirin. Mahid bəy, sizi də salamlayıram. Bizi izləyən, canlı yayımı izləyən yoldaşları da salamlayıram hamısını. Adım Ziya Balıyevdir, həvəskar araşdırmacıyam. Özüm əvvəl 6 il ateist olmuşam və sonradan 2018-ci ildə İslamı qəbul eləmişəm və artıq 5 ilə yaxındır ki, 5 il olacaq. 4 il, 5 ildir ki, artıq müsəlmanam. Və bu müddət ərzində onlara D platformasını qurmuşam. Hazırda da rəhbəri edirəm onlara D platformasına. Bu platformada əsas ateizm, agnostizm, deizm və s. izm cəryanların, dinlərin yox, sadəcə ideoloji cəryanların tənqidi ilə məşğul. Çox gözəl. Buyurun bəy, siz agnostizmi önə çəkdiniz və istədiniz ki, məhz debat onunla başlasın. Buyurun, necə deyərlər, giriş fikrinizi bildirin, suallarınızı verin və müzakirəyə başlayaq. Təbii, əvvəla qeyd edeyim ki, Nahid bəy, mən sizə mesajda qeyd eləmişdim ona. Yaxşı olar ki, bir də canlı yayında da bunu qeyd edeyim. Söz kəsmək və yaxud səsi tamamilə almaq kimi bir şey olsa, mən sizə əvvəzən də demişəm, tərk edəcəm canlı yayımı və hərəmizə müəyyən qədər vaxt ayrılsın və mədəni formada, etik formada bir-birimizlə müzakirə aparaq, sözümüzü kəsmədən, bir-birimizi incitmədən və qışqır-bağır salmadan inşallah ki. Sözsüz bəy, yəni mən də belə bir şeyə həvəsli deyiləm, açığını deyim. O yalnız ekstremal hallarda baş verə bilir. Məsələn, necə, hansı halda? Qarşı tərəf üzərimə böhtan atır və bu artıq yəni, dözülməzdir. Yəni, mənim demədiyim bir fikri mənim dilimdən demiş kimi səsləndirir. Mən bunu saxlamaq məcburiyyətində qalıram. Digər tərəfdən, məsəl üçün, yaxşı olar ki, siz bir fikri bitirəndən sonra başqa bir fikrə keçin. Məsəl üçün, bəzən olur ki, debat edənlərlə adamlar dəhşətli iddialar səsləndirirlər. İddiaları bitərəndən sonra imkan vermirlər ki, sual verim. Növbəti bir mövzuya keçirlər, orada daha dəhşətli iddialar səsləndirirlər və o zaman adam bilmir ki, hansından yapışsın, o zaman kəsməli olursan. Amma sizin də eyni hüququnuz var, sual olacağı təqdirdə. Balaca, ya nə bilim, barmaqla işarə eləyin və ya nə bilim, deyin ki, bir sual var filan. Yəni, bunu
Çox rəsmiləşdirməyək ki, insanlar üçün necə deyərlər, biraz darıxdırıcı olmasın. Çünki mən siyasətçilərlə sonuncu Natiq Cəfərliyi ilə çıxdığım debatda həddindən artıq maraqsız idi o debat. Çünki çox çərçivəyə salınmışdı. Bir müzakirə eləyirik, bir iki mədəni insan səviyyəsində müzakirə eləyirik. Fikirlərimiz fərqlidir, dünya görüşlərimiz fərqlidir. Amma bu heç də bizə maneçilik yaratmamalıdır ki, biz fikir mübadiləsi aparaq. Buyurun. Təbii. Təşəkkür edirəm fikirlərdə uzlaşdığımız üçün. İnşallah ki, maraqlı bir debat olar izləyicilər üçün də. Səsim sizə çox zəif gəlmir, normaldır. Yox, səsiniz mənə qəşəng gəlir. İndi izləyiciləri bilmirəm, amma mən sizi tam sərbəst eşidirəm. Əla. Naib Bey, deməli, mənim təklifimlə qəbul etdiyiniz üçün də təşəkkür edirəm. Birinci mövzunu agnostisizm məntiqli bir yanaşmadır mı mövzusunu seçdi. Mən niyə görə agnostisizmi seçmək istədim? Çünki siz əvvəlki debatlarda da həmişə hücum edən tərəfdə olursunuz, yəni argument qoyan tərəfdə olursunuz və qarşı tərəf məcbur olur ki, cavab versin. Mən istədim ki, bu debat biraz fərqli olsun əvvəlki debatlardan. Bu dəfə tək hücumda yox, həm də müdafiədə olasınız və bəzi suallara Yox, cavab versin. əslində elmin özü kifayət qədər hücuma meyilli olan bir sahədir. Sadəcə çıxan insanların, debata çıxan insanların böyük əksəriyyəti, mənim üçün yalnız bir nəfər elminə mən yüksək qiymət vermişəm. Samir soyadı adından çıxan. Firdevs Kim? oğlu. Ha, Firdovsoğlu. Kifayət Firdevs qədər elmli biri idi və mən həzz aldım o debatdan. Açığını deyim. Və amma digərləri ilə mən debata çıxanda mənim üçün biraz çətin olur ki, mən o çərçivəni harda saxlayayım. Çünki adamlar, məsəl üçün, mən deyirəm ki, biri Yəhya adında biri vardı, kimi özünə ləqəb götürmüşdü. Ki, deyirəm ki, bax, Quranda bu məsələlər var. Bunlar, məsəl üçün, ziddiyyət təşkil edir. Adam şeyi açır, təfsiri açır, deyir, təfsirdə bu belədir. Daha hövsələm çatmır ki, onun axırına gedim ki, mən o təfsiri niyə qəbul etməliyəm ki? O sənin üçün o mənbə ola bilər, axı mənim üçün mənbə deyil, o da bir iddiadır. Yəni ki, hücum əslində kifayət qədər genişdir. Məsəl üçün, Darvinizmdə o qədər hücum ediləsi nüanslar var, elmin özündə o qədər hücum ediləsi nüanslar var. Yəni mənim məqsədim heç zaman olmayıb ki, mən hücum eləyim. Amma siz seçmisinizsə, mən ona görə razılaşdım ki, debat mənim üçün çox vacibdir. Çünki bu maarifləndirməyə xidmət edir. Ona görə mən güzəştə getdim və buyurun, necə deyirlər, Tabii. səhnə sizindir, belə deyim də. Floor is yours, ingilis. Okay. Buyurun. Başlayaq birinci məsələdən, agnostisizm mövzusundan. Mən sizinlə mesajlarda agnostisizmdən debat eləyək deyəndə sizin o verdiyiniz cavablardan da mənə elə gəldi ki, sanki agnostisizm haqqında tam da bir təsəvvürə sahib değilsiniz. Bu mümkündür, çünki bir ay əvvələ qədər səhv eləmirəmsə deistiydiniz və yeni keçid etmişsiniz agnostisizmə və agnostisizm haqqında müəyyən şeyləri bilməməyiniz başa düşüləndir və yetəri qədər anlayışlı qarşılayıram bunu. Və bilmədiyim bir şeyi də mən deyəcəm ki, bilmirəm. Yəni buna əmin olun. Əla. 100%. Əla. Yəni mənim belə bir kompleksim yoxdur ki, mən hər şeyi bilirəm. Çox qəşəng. Ən yaxşı şey də elə bilməmək deməkdir. Yəni bilmədiyimiz şeyi bilmədiyimizi demək çox doğru bir şeydir. Genel agnostisizm bəy, yəqin ki bilirsiniz ki, agnostisizm cərəyanının ideoloji xəttinin qurucusu Darwin'in buldoğu ləqəbi ilə tanınan Thomas Henry Huxley-dir. 19. əsr İngiltərə biyoloqu təbii ki. Thomas Henry Huxley agnostisizmi yaradanda bu bir növ bir var gnostisizm, yəqin ki fəlsəfədən qarşımıza çıxıb gnostisizm. Bu biraz ezoterik bir cərəyandır. Yəni gnostiklər iddia edirlər ki, bizə müəyyən bir bilgilər gəlir, biz müəyyən bilgilər əldə edirik və bu bilgilərin sayəsində də insanlara həqiqəti çatdırırıq. Gnostisizm budur. Amma agnostisizm, yəni bunun inkarı agnostisizm, bu tam da o gnostisizmin inkarı deyil. Thomas Henry Huxley özü də deyir ki, mən bu nəzəriyyəni ortaya atanda heç də gnostisizmin inkarı olaraq ortaya atmadım. Agnostisizm əsərində Thomas Henry Huxley bunları qeyd eləyir. Huxley deyir ki, mən niyə görə bunun adını agnostisizm qoyuram? Çünki dindar kütlə, istər Yahudi, istər Xristiyan, istər Müslüman, Hinduist, Budist fərq eləməz. Bunlar hamısı həqiqətin bilinəcəyini iddia edirlər ki, həqiqət bilinə bilər. Yəni Tanrı haqqında, metafizik aləm haqqında biz məlumatlar əldə edə bilərik. Və deyir, mən də düşündüm ki, bunun əksi olaraq hansı öz ideologiyamı adlandırmada nədən istifadə edeyim? Deyir ki, ən unikal variant agnostisizm.
adını seçtim. Agnostizm de adından göründüğü gibi gnos, o prognoz sözünden de bildiğimiz gibi bilmek demekti. Agnostisizm ise bilmemek. Burada Naip Bezov önemli bir mesele var. Siz mesajlarda ben dediğiniz agnostisizm ortaya iddia koymuyor. Ama agnostisizmin aslında çok ciddi bir iddiası var. Ve tam Henry Huxley özü de agnostisizm eserinde bu iddiaya yer verir. İddia neden ibaretti? İddia bundan ibarettir ki, agnostisizm Tanrı'nın varlığı veya yokluğunu bilmirəmdən kifayətlənmir. Əlavə bir iddiası da var ki, bunu heç bir zaman bilə bilmərik. Yəni bu barədə bilgi əldə eləmək mümkünsüzdür. Və bir də agnostisizmin iki qolu var. Mən bunu da çox qısa olaraq qeyd edeyim. Çünki sizin hansı düşüncədə olduğunuzu bilmək istəyirəm mən dəqiq olaraq. Bir zəif agnostisizm var. Bir də yəni negatif agnostisizm, bir də güclü Üç kolu var. agnostisizm var. Pozitif agnostisizm. İndi əsas ikisini deyirəm mən. Hansılardır zəif agnostisizm? Odur ki, yəni Tanrının varlığı və ya yoxluğunu bilməmək mənim subyektiv düşüncəmdir. Yəni mənə belə gəlir ki, bilə bilmərəm bunu. Arqumentlər məni qane eləmir. Amma güclü agnostisizm deyir ki, bunu ümumiyyətlə heç kim bilə bilməz. Nəinki mən, Tanrı haqqında fikirləri heç kim bilə bilməz. Mən indi sizdən soruşmaq istəyirəm, bilmək istəyirəm ki, siz agnostizmin hansı qolundasınız və düşüncələriniz tam olaraq nədir və onun üzərindən mən sualımı verim. Evet, icazı verin. Sizin dediklerinize bir əlavə edeyim. Üç agnostisizm üç grupa bölünür. Birinci grup dediğiniz kimi güclü gruptu. Strong agnostisizm. Onlar iddia edirlər ki, bəli, Allah'ın varlığını, yoxluğunu sübut eləmək mümkün deyil. İkinci grup buna müəyyən qədər tənqidi yanaşır. Deyir, məsəl üçün, hardasa bir 400 il, 500 il bundan qabaq bizə məlum olmayan məsələlər vardı. Bugün hansı ki elmi vasitələrlə bizə məlum olub. Ama o zaman ki mesela demiş olsaydın onu iddia etmek, onu sübut etmek mümkün değildi ama indi onları sübut etmek mümkündü. Ona göre sizin dediğiniz həmin o yumuşak agnostikler deyirlər ki, bak gösterdiğiniz deliller kifayet değil ki, ben bunu kabul edeyim. Bir de var üçüncü növ agnostikler. Üçüncü növ agnostikler deyirlər ki, eğer biz dünyada baş veren prosesleri nəzərə alsaq, insanların ölümü, felaketler, müharibeler, ne bileyim acılıklar, bütün bunları nəzərə alsaq, o zaman Allah'ın varlığı ilə yoxluğunun sübut olunmasının mənası yoxdur. Çünkü o bizim bu proseslere eğer müdaxilə etmirsə, bizim hayat tərzimizə eğer bir müdaxiləsi yoxdursa, onun varlığının və yoxluğunun sübut olunması və buna zaman sərf edilməsi, bunun üzerinde nə bileyim diskussiyaların təşkil edilməsinin mənası yoxdur. Bu üçüncü növ agnostiklərdir. Mən açıq düşüncəli biriyəm. Mən özümü rahatlıqla ikinci qrupa aid edə bilirəm. Yəni göstərilən dəlillər kifayət deyil mənim üçün. Əgər dəlillər kifayət olsa, yəni biri gəlib güclü dəlillərlə mənə sübut eləyə bilsə, məndə o təsdiq yox ki, yəni o təsdiqin özü əslində sağlam düşüncə deyil. O göstərə bilsə əgər mənə bu dəlilləri, mən məmnuniyyətlə o dəlilləri qəbul edə bilərəm. Və o demək deyil ki, məsəl üçün bəzən görürsünüz ki, insanlar var, ateistler özü de mesela iki grupa bölünür. Bir var scientific ateistler, ilmi ateistler. Bir de var sadece ateizmi inanç kimi kabul edenler. Ne inirsen elə, eşe Allah yoktu ki yoktu. Yani o ateistlerden de mübahisə etmek, müzakirə etmek mümkün olmur. Diğer bir taraftan bu yanaşmaların özü mənə biraz qəribə gəlir. İstəyir ateizm olsun, istəyir agnostisizm olsun. Niyə qəribə gəlir? Bunların hamısı dinlə münasibətdə meydana çıxıblar. Yəqin razılaşırsınız mənimlə. İstəyir Tabii, ateizm, tabii, tabii. istəyir agnostisizm olsun. Məsəl üçün, liberalizm deyilən bir cərəyan var, bir ideologiya var, düzdür. Liberal olmayan insanlar var dünyada. Məsəl üçün, bu insanlar belki de liberal olanlardan qat-qat çoxdur. Tabii. Ama biz o insanları çerçeveye salmırıq. Biz onlara konkret bir ad vermirik. Liberallar, aliberallar demirik. Liberallar var. Liberallara diğer tarafta konservativler var. Ama onların farklı ideolojisi var. Onların farklı deyək ki, nəzəriyyələri var, planları var, stratejiyaları var. Yani o liberalizme karşı olan bir cereyan değil. O tamamen farklı bir ideologiyadır. Mənə maraqlıdır ki, məsəl üçün, bunu əslində bu mənim öz şəxsi fikrim deyil. Mən bu debatlarda da mən bunu çox izləyirəm və bu ateist professorların da dediyi sözlərdən biri de bundan ibarətdir ki, əslində mənim üçün de məntiqli səslənir bu. Yəni dini qəbul etməyənlərə
dindarlar sanki bir ad koşullar, bir ayama koşullar ve onu da bir inanç kimi kabul ederek təqdim edirlər insanlar ki, bax, burada deizm var, burada inancdır, burada da ateizm var, bu başka bir inancdır. Bax, bunun özü kökündən yanlışdır. Mən bunu getirip agnostizmə də izah edə bilərəm, daxil edə bilərəm. Ki, yəni, dini qəbul etməyənin özünü bir çərçivəyə salmaq, özü mənə görə biraz məntiqsizlikdir. Buyurun, bəs, verin suallarınızı və müzakirə edək. Tamam, aydın oldu, Naif Bəysin fikirlərimiz. Bir sosial olarak bir şey qeyd edelim ki, yəni, aslında ateizm də, deizm də özlüyündə bir inancdır. Yəni, Allah'ın yoxluğuna inanmır. Yəni, bir ateist, baxın, Allah'ın varlığına inanmamaq, elə onun yoxluğuna inanmaqdır. Əgər inanc olmasa, bu bilgi olmalıdır. Düzdür mü? İnancın əksi bilgidir. Və bir ateist Allah'ın yoxluğunu bilməlidir. Əgər inanc deyilsə ateizm, bir ateist Allah'ın yoxluğunu bilməlidir. Bunun əlində bir belə bir metodologiya var mı ki, ümumiyyətən Allah'ın yoxluğunu bilsin? Məsələ də odur ki, sizin təqdim etdiyiniz dini siz özünüz əslində sualınıza cavab verirsiniz. İnanclı insanın təqdim etdiyi dəlillər kifayət etmədiyi üçün ateistə, ateist o dəlillərdən istifadə edərək Allahı müəyyən edə bilmədiyi üçün, bilmədiyi üçün Allahın varlığını, ona görə də onu qəbul etmir. Yəni ateist Allahın yoxluğunu iddia etmir. Kökün fərqində olan məsələ budur. Ateist, çünki əgər ortaya iddia qoyulursa, o iddianın arxasında dəlil olmalıdır. Bir şeyin yoxluğunu sübut etmək mümkün deyil. Onlar davam edin. Bəli, bu bir şeyin yoxluğunu sübut eləmək mümkün deyil cümləsi özü bir fəlsəfi xətadır. Yəni, bir şeyin yoxluğunu sübut eləmək olar aslında. Bu mümkün bir şeydir, yoxluğu sübut eləmək fəlsəfi olaraq. Amma yenə də deyirəm, ateistin, yəni sırf o dinin argumentləri əsasında Tanrı yoxdur fikrinin formalaşdırılması yenə də bir inancdır. Niyə görə? Mənim əlimdə argument olmasa belə, tutalım ki, mənim əlimdə heç bir argument yoxdur Allahın varlığına dair. Bu yenə də Allah yoxdur məsələsinə gətirib çıxara bilməz. Allahın yoxluğu üçün bizim əlimizdə bir tutarlı bir argument olmalıdır ki, Allah yoxdur. Deyə biləyim bunu ki, yəni Allah yoxdur. Məsələn, bir şeyin yoxluğu ilə bağlı bir argument deyin ki, falan şey yoxdur, bax onunla bağlı argument budur. Okey, mən sizə çox rahat bir argument verim. Məsələn, ateistlərin dinə qarşı, teizmə qarşı gətirdiyi ən məşhur argumentlərdən biri uçan spagetti yırtıcısıdır. Yəqin ki, bilirsiniz də, bir spagetti formasında bir yırtıcı var və kainatda uçur və bütün kainatı o spagetti formasındakı yırtıcı yaradır. Və yaxud uçan buynuzlu at. Richard Dawkins'in gətirdiyi dəlil, bilirsiniz yəqin ki, buna. Və yaxud Bertrand Russell'in gətirdiyi uçan çaynik argumenti və s. əsaslar gətirmələr. Belə deyək, buynuzda atdan giriş eləyək məsələyə. Tutalım ki, bütün varlıq aləmini yaradan varlıq buynuzda atdır. Bunun varlığını, bunun yoxluğunu sübut eləmək mümkündür ya, yox? Mümkün deyil. Mümkündür. Niyə görə mümkündür? Siz Şaxta babanın yoxluğunu sübut edə bilərsiniz. Məsələ, icazə verin, fikrimi yekunlaşdırım, ondan sonra danışaq. Okay. Buyurun. Uçan buynuzlu atın, kainatın yaradıcısı olmayacağını və yəni bizim tanrı dediyimiz varlıq olmayacağını necə sübut edə bilərik? Çox rahat. Uçan buynuzlu at bir formaya sahibdir. Yəni bunun şəkillərini belə bizə göstərirlər ki, bax uçan buynuzlu at, yəni adı üstündə bunun buynuzu var, bunun bir at forması var. Bu formaya malikdirsə, mütləq formada bunun maddi tərkibi var. Çünki bu forma alıb. Formadsa deməli cisimdir. Cisimdirsə, bu bütün varlıq aləmini yaradıbsa, maddi aləmi və yaxud maddiyyata sahibdirsə, cismə sahibdirsə, bu mütləq bir məkanın daxilində fəaliyyət göstərməlidir. Məkandan kənarda ola bilməz, çünki cismi var bunun. Və yaxud bunun cismi varsa, bu hərəkət eləmək üçün bunun zamana ehtiyacı var. Bu zaman ortaya bir sual çıxır. Uçan buynuzlu at məkanı, zamanı, maddəni yaradıbsa və enerjini yaradıbsa və bunun onların özünə ehtiyacı varsa, məsələn, bu at özü maddidir, zamana ehtiyacı var, məkana ehtiyacı var. Bu şeyləri yaratmamışdan əvvəl özü necə var olmuşdu? Axı, bu özü maddidir. Hər şeyə qadirdir. Yox, hər şeyə qadirdir. Məsələsindən biz vəziyyətdən, yox. Siz belə çıxırsınız da, bəy. Deyirsiniz ki, Allah hər şeyə qadirdir. Mən də deyirəm ki, həmin o uçan buynuzlu at hər şeyə qadirdir. O cümlədən cismə girib, yaratdıqlarının fövqünə də çıxa bilir. Yəni, siz bunu... Fikrimi yetirməkdirim, fikrimi yetirməkdirim, sonra davam edin siz.
Nait Bey, biz bak iddialamadık. Yani Allah her şey kadirse formaya girip. Bu bir Hristiyan inancıdır. Formaya girmeyi insan beyninin mahsuludur. Siz Okey. insan beyninin mahsulu olanı Tamam. ortaya koyuyorsunuz. Fikrimi yekunlaştırırım, sonra siz iradlarınızı bildirin. Buyurun. Allah'ın formaya girmesi veya hansısa bir formanı alması tamamıyla Hristiyan inancıdır. Yani Hazreti İsa'nın formasında, insan formasında Tanrı yeryüzüne indi ve burada faaliyet gösterdi. İslam akidesinde, İslam inancında ümumiyyətlə belə bir anlayış yoxdur ki, Allah her şeye qadirdir ve formaya girə bilər. Bu felsefi ve əqli bir xətadır. Bu ola bilməz. Allah'ın formaya Sizin için girmesi hata. mümkünsüz değil. Yekunlaştırırım. Okey, sonra devam edelim. Yekunlaştırmışsınız da mesele olmur. Tamam. Yani iddialar seslendirirsiniz ama yekunlaştırmışsınız. Buyurun. Okey, siz icazı vermişsiniz, kesirsiniz sözümü diye Ben ben demin bir yekunlaştırabilirim. saniyeliği kesilemez sizin Aha, sözünüzü. tamam. Bakın, uçan boynuzlu at maddedirse, maddenin yaradan sebep olabilmez. Çünkü bunun var olması için maddi ihtiyacı var. Düzdü mü? Ben sual verdiniz de düzdü. Aha, Ben de ver. size diyorum ki, ben de size diyorum ki uçan Aha. boynuzlu at her Aha. şeye kadirdir. Hem cismi haline girmeye de kadirdir, hem o cisim halinden çıkmaya da kadirdir. Bu iddia da düzdür. Ağıllı bir insan kimi gelip benden delil talep etmelisiniz. Yani siz hara fırlatsanız, nece etsiniz, bir kelimeyle ben sizin ortaya koyduğunuz bütün bu felsefi ne bileyim cereyanlara girerek nelerse ortaya koymak cehdlerinizi alt üst ederim ki o uçan boynuzlu at her şeye kadirdir. Sizin dediğiniz o hataya da o sizin için hatadır. Çünkü sizin beyninizin mahsuludur. Çünkü siz trendi görürsünüz. Beyninizin mahsulü olarak o trende bir eks giden bir şey görende siz onu hata adlandırırsınız. Ama o uçan boynuzlu at için hata değil. Çünkü o her şeye kadirdi. Buyurun önce siz subut edin ki uçan boynuzlu at mevcut değil veya o yeri yaratmayıp. Yok bey, her şeye kadirdirse bu forma alabilir meselesi mümkünse Forma değil. alabilmeye de Yani kadirdi. bir felsefe yok, bakın. Yine diyorsunuz Bu felsefe. Ve felsefe kurulup mantık üzerinde düzdür. okey, mantık üzerinde Ben kurulu. Tamam. Bence icazı Tamam. verin. Değil mi? Mantık Aha. çerçeve talep edilir. Hı. Yani mantık bir çerçeve neticesinde bir çerçeve dahilinde doğru olabilir. Yani bir çerçeve dahilinde doğru olabilen bir mantık ümumiyetle doğru olmalıdır diye bir kanun yoktur. Mesela için böyle bir şey diye götürürsünüz kabağınızda bir sebet var. Sebette tutalım ki üç tür meyve var. Siz görmüyorsunuz ama elinize atırsınız. Birinci elinize atanda elinize gelir helva. İkinci elinize atırsınız elinize gelir helva. Üçüncü defa elinize atanda elinize gelir helva. Ve siz buradan mantığı netice çıkartabilirsiniz ki sebetteki meyveler hamısı helvadır. Ama bu Hocam, yanlış olabilir. Aydın da yani mantığı yani bu bu elmi sizin izahatı süren yok. mantığın ilmi izahatı odur ki mantık bir nökteden başlayır ümumiye gelir. Ve onun hemen o noktadaki riyallığı doğru olabilir. Hemen onun şeraite uygun olarak o doğru olabilir. Ama o demek değil ki o mütlak bütün şeraitlere uygun olmalıdır. Aydın da burada artık mantık üzerinden kurulup nelerse ortaya koymak bu yanlıştı ve bu mehduttu. Ben çok özür istiyorum. İlim umumiyetten, yani hususiden başlayıp umumiye doğru gelir diyen de ilmin iki metodolojisi vardı. İndüksiya ve deduksiya. Ya umumiden Evet. başlayıp hususiya gelir, ya hususiden başlayıp umumiye gelir. Yani Ve kaldı onu kabul olunmur elimde. Konkretten başlayıp induksiya elimde kabul olunmur. Siz induksiyadan başlayabilirsiniz ama mecburen gidip deduction'a çıkmalısınız, deduksiyaya çıkmalısınız. Deduksiyadan tezden induksiyaya gelmelisiniz. Yani siz induksiyadan başlayıp deduksiyaya gitmeyi ben izah edeyim izleyicilere ki ne demeydi bunlar. Bu izleyicilere de aydın olsun. Mesela siz gelirsiniz, kabağınıza bir müşahide çıkar. Bir şey müşahide edirsiniz. Tutalım ki diyorsunuz ki gemi gedir, gemi giden yerde gemi itir. Siz bir hadiseni götürüp ondan bir nezeriye, bir yanaşma ortaya koyursunuzsa bu olur induksiya. Siz bir hadiseden götürüp büyük bir nezeriye ortaya koyursunuz. Bu doğru da olabilir, bu yanlış da olabilir. Ona göre bunun doğru olduğunu subut etmek için siz ümumiden başlamalısınız. Yer dairevi formasındadır. Yer dairevi formasında olduğu için uzağa giden gemiler itir. Ben bunu nece subut edebilirim? Bakın ben başka yerlerde, başka ülkelerde gemi, sahilden uzaklaşan gemiye bakıram. Gemi uzaklaştıkça gel itirse o zaman benim nezeriyem doğrudur. Yer küre formasındadır. Ona göre de uzağa giden cisimler veya gemi diye o itir.
Bu olur. Yani elm, eğer bizim eğer elmle bağlı fikirlerimiz eynidirse, biz elmi metodolojiye eyni deyiriksə, ucur yanaşırıqsa, elm induksiyanı ciddi qəbul etmir. Çünkü induksiyanın siz elmi nəticəyə gətirməsi üçün mütləq deduksiyadan başlamalısınız. Buyurun bey. Tamam, ben de dediğim oldu ki yani ikisinden de istifade olunur. Hem indüksiyadan hem dedüksiyadan istifade olunur. Ben buna elim ve din mövzusunda geniş Bir toplanarak, İslam mövzusunda geniş toplanarak bu mövzuya. aha, tamam. Tamam. Sizin qeyd elədiyiniz bir mesele var ki, bey, ben səbətdən üç heyva götürürəmsə ve hamısı heyvadırsa, məndə məntiq bunu deyir ki, bunlar hamısı heyvadır. Məntiqdə belə bir qanun ümumiyyətlə yoxdur. Bilmirəm sizin məntiq haqqında anlayışınız nə qədərdir. Məntiqin ümumiyyətlə üst qanunu var da, yəqin ki bilirsiniz, klassik məntiqin. Yəni bizim kainat üçün keçərli məntiq klassik məntiqdir. Və klassik məntiqin təməl üst qanunu var. Eynilik qanunu, ziddiyyətsizlik qanunu və üçüncü halın olmaması qanunu. Məntiq bu qanunlar üzərində işləyir. Və fəlsəfə də məntiqə əsaslananda təməl argumentlər bu. Üç məntiq qanununa əsaslanmalıdır. Yəni biz, məsələn, belə bir fəlsəfi iddia eləyə bilmərik ki, biz, üzr istəyirəm, Nahid bəy həm Hollandiyadadır, həm Azərbaycandadır. İkisində Buna də deyirler imam inkarın inkar kanunu. var. Okey, gələcək yollara. Baxın, mən fəlsəfədə bunu iddia eləyə bilmərəm. Bu məntiqə ziddir, düzdür mü? Bunu mən kvant... Sizin dediğiniz mantıkta inkarın inkar kanunudur. Yani ki bir şey hem yaxşı hem pis olabilmez. Bir adam hem burada Yani hem orada olabilmez. Buna üçüncü, deyirler inkarın inkar üçüncü kanunu. halın olmaması qanunu deyilir. Yani ya budur ya budur. Üçüncü hal yoxdur. Yani üçüncü hal olmur. Burada yani ben böyle bir iddia eləsəm, ben mesela desem ki felsefe olarak Nahit Bey hem buradadır, hem Hollandiyadadır, yani hem Azerbaycan'da hem Hollandiyada. Bu ciddi bir felsefi xətadır. Niye göre? Çünkü benim iddiam məntiq qanunu ilə ziddiyyət təşkil elədi. Düzdür mü? Ve yani biz istediğimiz bir şeyi mantıkla diyebilir, istediğimiz bir şeyi mantık kanunu kimi təqdim edə bilməliydi. Yani ben səbətdən 3 tane heyva götürdüm. Ben mantıklı olarak deyirəm ki səbət heyva səbətidir. Yani bu iddia əsassızdır. Ve mantıki bir iddia değil bu. Mantık kanunlarına esaslanan iddia değil. Buyurun buyurun. Bütün mantık kanunları, bütün mantık kanunları. Mesela şimdi diye ki inkarın inkar kanunu. Düzdür. Bir şey aynı zamanda burada da veya diğer mekanda da olabilmez. Düzdür. Bunlar geniş bir mekan için nezarda tutulur. Bunun özü bir çerçevededir. Makro kainatçı nezarda tutulub. Bu özü bir çerçevededir. Sizin dediğiniz hem benim getirdiğim sebep misalı o küçük bir çerçevededir. Ve siz hemen o küçük çerçeveden ortaya çıkara, yani o çerçeve mantığın o prinsiplerini bozmuyor. Çerçeveni siz koyuyorsunuz. Mesela size gel deseniz ki, Nahid Cəfərov hem burada hem Hollanda'da olabilmez. Siz diyende siz çerçeveni nezarda tutursunuz. Çerçeve nedir? Fiziki olarak. Nahid Cəfərov fiziki olarak o çerçeve budur. Onu mantığa getiren sizin koyduğunuz çerçevedir. Nedir bu çerçeve? Nahid Cəfərov fiziki olarak burada da Hollanda'da da eyni vaxtda ola bilməz. Ama siz deseniz ki, Nahid Cəfərov həm Hollanda'da, həm Azerbaycan'da eyni vaxtda danışa bilməz, bu artık xətadır. Ama bu özü digər bir çerçeveni getirir ortaya. Sizin o çerçevenin məntiqli olması için onun fiziki izahatı vacibdir. Siz onu fiziki çerçeveye salırsınız. Bakın çerçeve deyəndə bütün məntiqi nüanslar, bütün məntiqi yanaşmalar çerçeve tələb edir. Siz o çerçeveden onu çıxardanda artık o mümkün olur. Məsəl üçün mən deyə bilərəm ki, tamam, siz deyirsiniz ki, Nahid Cəfərov həm burada ola bilməz, həm Hollandiyada ola bilməz. Ama mən virtual reallıqda mən bunu yarada bilərəm. Siz deyirsiniz ki, yox, biz virtual reallıqdan danışmırıq. Aha, biz real həyatdan danışırıq. O zaman siz çerçeveni müəyyənləşdirirsiniz. Söhbət nədən gedir? Söhbət real həyatdan gedir. Bu bir çerçevədir. O məntiqin doğru olması üçün. İkinci çerçevə nədir? Söhbət fiziki varlıqdan gedir. Həm fiziki burada, həm fiziki Hollanda'da olabilməzsiniz. Siz əgər bu çerçevələri qəbul etmirsinizsə, o zaman məntiq mümkün olmur. Ve biz makro kainatta yaşadığımıza göre biz kvant dünyasında yaşamırıq da herhalde makro Siz kainatta onu ve siz onu düşünürsünüz qabağcadan. Ama bu çerçeveni məntiq tələb eləyir. Siz çerçeve... onda Bak... məntiq qanunların da əsassız sayar sizin Ha, düşüncədə. Yok, ben esasından söhbət getmiyoruz. Sen Məntiq... neden gelir söhbət? Dini de söhbət neden gelir? Yani məntiqe köklənərək, bir məntiqdən ortaya çıxaraq, bir çerçevede doğru olan məntiqdən ortaya çıxaraq, onu bütün reallıqlara, bütün kainata, bütün zamana, bütün
şeyə, necə deyirlər, çərçivələrə şamil etməyin özü yanlışdır. Doğru da ola bilər. Sizin dediyiniz iddia yanlış da ola bilər. Gəlin, mən sizə bir misal gətirim. Einstein'la bağlı bir sənədli filmdə var. Səhv etmirəmsə, yoxsa kinodur, serialdır, yoxsa sənədli filmdir. Müəllim orada rəqəmləri yazır lövhəyə. 3 rəqəmdən ibarət, 153, nə bilim, neçə, arca bir 10-15 dənə rəqəm yazır. Bir, bunlardan hansı 4-ə bölünmür? Einstein əlini qaldırmır. Einstein'dən nəsə soruşur. Deyir ki, bunlardan hansı 4-ə bölünmür? Bəlkə də Einstein olmayıb, kimdənsə bağlı olub. Yəni o faktlar o qədər də vacib deyil. Məsələ mesajdadır. Uşaq deyir ki, hamısı bölünür. Müəllim deyir ki, xeyr. Məsəl üçün 153 4-ə bölünmür. Uşaq deyir ki, bölünür, amma qalıq qalır. Siz axı çərçivəni müəyyənləşdirmədiniz. Siz əgər çərçivəni müəyyənləşdirsəydiniz ki, qalıqsız hansı 4-ə bölünür, o zaman cavab fərqli olardı. Çərçivə məntiqin qanunlarını müəyyənləşdirir. Məntiqin daha doğrusu nəticəsini müəyyənləşdirir, qanunlarını deyil. Fərqli çərçivədə fərqli nəticələr ortaya çıxır. Hamısı da məntiqdir. Çünki riyaziyyat özü məntiq üzərində qurulduğu üçün mən sizə riyaziyyatdan misal gətirdim ki, siz çərçivəni verməsəz, o qəbul olunmur. Keçək indi bəy sizin suallarınıza. Bəy, bu sizin riyaziyyatdan gətirdiyiniz misal məntiq misalı deyil. Məntiqin konkret qanunları var və bizim üçün keçərli olan qanunlar bu qanunlardır. Yəni bizim əqlimiz, biz bir argument irəli sürəndə, düzdür, bu məntiqi əsaslarla sürürük də argument irəli, düzdürmü? Yəni kimin ağlına nə gəldi danışa bilməzdir ki, yəni bunun həqiqət payı ola bilməz. Bu ancaq subyektiv olmalıdır, doğrudurmu? Yox, bəy, belə deyil. Bəy, sual verdiniz, indi cavab verin. Aha, tamam. Sizin ən böyük problem, söhbət sizdən getmir. Söhbət bugünə qədər mənlə debatə çıxanlardan gedir. Əksəriyyətindən. Siz əzbərçisiniz. Siz əzbərləmisiniz ki, məntiqin 3 qanunu var. Qanunlar bunlardır. Daha o informasiyanı analiz edə biləsiniz, onu başa düşə biləsiniz. O prosesə qədər gedib çıxa bilmirsiniz. Mən sizə deyirəm ki, əgər siz o çərçivəni müəyyənləşdirə bilməsəz, məntiq öz məntiqini itirir. Aydındır. Riyaziyyatdan gətirdiyim məntiqi sualdır ki, bunlardan hansı 4-ə bölünmür. Yəni mən burada lətifə danışmıram. Bəy, əgər siz danışdıqlarım sizin üçün lətifə gəlirsə, Yox, lətifə gəlmir. Məsələ odur ki, sizin riyaziyyatdan gətirdiyiniz məsələ ümumiyyətlə məntiqin 3 qanunu ilə əlaqəsiz məsələdir. Və siz yenə də riyaziyyat məntiq üzərində qurulub, bəy. Necə? Riyaziyyat məntiq üzərində qurulub. Riyaziyyatdan çox anlaşım yoxdur, bilmirəm. Əgər deyirsinizsə, mən yəni riyaziyyat haqqında başım çox zəifdir. Ona görə başa düşürəm ki, nəyə görə siz riyaziyyatdan gətirdiyim misalı qəbul etmirsiniz? Çünki riyaziyyatdan bunun bu gətirdiyiniz misalla. Yox, bizə deyil. Necə ağlınızdır sizmə? Baxın, bu riyaziyyatdan gətirdiyiniz misalın məntiqin 3 qanunu ki var. Biz danışdığımız 3 qanunda, düzdürmü? Bununla nə kim əlaqəsi var idi? Bir də onu izah edin. İnkarın inkar qanunu, düzdür? Bəli, üçüncü qanun. İnkarın inkar qanununun aktiv olması üçün siz ona çərçivə verməlisiniz. Yəni bu müəllim taxtaya yazdığı sualları deyir ki, bunlardan hansı 4-ə bölünmür. Əgər çərçivəni qoymasaz, çərçivəni qoyandan sonra bir misal ya 4-ə bölünər ya 4-ə bölünməz. Çərçivəni qoyanda o ya 4-ə bölünər ya 4-ə bölünməz. Onun məntiqin argumentinə cavab verməsi üçün, məntiqi nəticə ortaya qoyması üçün o çərçivə lazımdır ki, söhbət hansı bölgüdən gedir? Söhbət tam bölmədən gedir, yoxsa qalıqlı bölmədən gedir? Tam bölmə olanda o zaman məntiqin inkarın inkar qanunu işə düşür. Ki bir rəqəm həm 4-ə bölünsün, həm də 4-ə bölünməsin. Bu mümkün deyil. Amma siz o çərçivəni götürəndə bir misal, bir rəqəm yazırsınız. Deyirsiniz, bu rəqəm 4-ə bölünür yoxsa yox. O cavab hə də ola bilər, yox da ola bilər. Çünki o sizin saldığınız çərçivədən asılıdır. Çərçivə olduğu müddətdə o ziddiyyət yarada bilir. Bəli, çox üzr istəyirəm. Yəni çərçivə olmasa belə yenə də üçüncü halın olmaması qanunu keçərlidir. Baxın, mən məsələn deyirəm ki, 13 rəqəmi 4-ə bölünür ya yox, düzdürmü? 4-ə ya bölünür ya yox da ikisindən biri də əslində bölünür riyazi olaraq, düzdürmü? Hansı halda bölünür, hansı halda bölünmür? Yox, bizə deyim. Tam olanda bölünür. Tamam deyəcəm, bizə deyək. Mən əgər desəm ki, 13 rəqəmi kəsirsiz bölünürmü, düzdürmü? Ya bölünür ya yox, üçüncü hal yoxdur. Mən desəm ki, kəsirlə bölünürmü, yenə də ya bölünür ya yox, üçüncü hal yoxdur.
Mən desəm ki, ümumiyyətdən böldürmək. Yenə də üçüncü hal yoxdur. Ya bölünür, ya bölünmür də. Ve budur da, sizin çerçeveniz onu müəyyənləşdirir. Bəy, mən de sizin bunu izah etməyə çalışıram. Siz qabul etmək istəyirsiniz. Mən hansı çerçeveni qoyuramsa qoyum, yenə də o qanun keçirdir burada. 13 ya 4-də bölünür, ya bölünmür də. Burada nə var ki? Eyni halda həm bölünə də bilər, həm bölünməyə də bilər. Necə ola bilər ki o? Ve o çerçevədən asılı olur da, onu mən sizə demək istəyirəm. Çerçeveni qoysanız... Ya ki, 13 rəqəmi. 13 rəqəmi necə ola bilər? Həm 4-də bölünür, həm bölünmür. Əgər ümumi olmur da, bəy, məntiq çərçivə ilə işləyir. Ümumi olmur ki, bəy. Məntiqin çərçivəsi dəyişəndə, mənim sizə demək istədiyim budur, məntiqin çərçivəsi dəyişəndə nəticə dəyişir. Eyni nəticəni vermir. Bəy, mənim də sizə dediyim odur ki, çox üzr istəyirəm. Mən siz hansı çərçivəni qoyursunuz, sizə qoyun. Orada yenə də üçüncü halın olmaması qanunu keçərlidir. Üçüncü haldan getmir, bəy, üçüncü halı siz gətirdiniz ortaya. Mən imkan qanunundan danışıram. Bana İnkarın ki, bəli, sual verdiniz ki, üzr istəyirəm. Siz sual verdiniz ki, bunun fəlsəfənin qanunlarına nə aidiyyəti var? Siz vəziyyəti bilmədiyiniz üçün ona görə bu vəziyyətə düşürsünüz. Mən sizi anlayıram. Siz sual verdiniz ki, bunun fəlsəfənin qanunlarına nə aidiyyəti var? Mən də dedim ki, fəlsəfənin qanunlarından biri inkarın inkar qanunudur. Siz orada əgər desəz ki, çərçivə qoysaz ki, bu rəqəm deyək ki 13 4-də qalıqsız bölünürmü? Cavab olacaq yox. Çünki yoxu gətirən cavab o çərçivədir. Siz o çərçivəni qoydunuz. Əgər siz desəz ki, ümumiyyətlə, bu özü də bir çərçivədir, amma daha geniş çərçivədir. Ümumiyyətlə də ya bölünür, ya bölünmür də bəy. Həm bölünməyib, həm bölünə bilməz ki, siz nədən danışırsınız? Bəy, 13 rəqəmini götürək. Düzdür? Okey, götürdük. Götürdük. 13 rəqəmini götürdük. Çərçivəni qoyuruq. Çərçivəni qoyuruq. Aha, söhbət doğru. 13 rəqəminin 4-də bölünməsi prosesindən gedir. Okey, bölünür də siz deyirsiniz bölünür, bölünmür. Bölünür də 13-4-də. Bölünür, düzdür. Siz deyirsiniz 13 rəqəmi 4-də bölünür, düzdür? Bəli. Mən deyəndə ki, qalıqsız bölünür. Əhsən, yenə də üçüncü halın olmaması qanunu işləyir də, ikisində də işləyir də, bəy, inkarın inkarı qanunudur. Çünki qanunundan, üçüncü bəy. Halın qanunundan söhbət getmir, baxın, söhbət bəy. İnkarın inkar qanunundan gelir. Bəy, siz de ona, çox özür istəyirəm, mən siz onun adını inkarın inkarı qanunu deyirsiniz. Mən üçüncü halın olmaması qanunu deyirəm, eyni şeydən danışırız. Sadece eyni şeydən değil, deyil, bəy, siz birinci qanun neydi, siz dedi ziddiyyət var, ha. Baxın, eynilik, ziddiyyətsizlik və üçüncü halın olmaması. Hey, ikinci haldan biz danışırız. Ziddiyyətsizlik. Bakın, o ziddiyyətsizlik çərçivəyə görə dəyişir. Siz hansı çərçivəni qoyursunuzsa, nəticə başqa olur. Okey. Baxın, iki dənə çərçivə var. 13 rəqəmi 4-də bölünür. Ya bölünür, ya bölünmür. Bir də 13 rəqəmi... Bunlar çərçivə deyilir. Bunlar çərçivə. Bunlar sualdırlar. Yox, hey, bak çərçivəyə qoyduq da 13 rəqəmi 4-də... Çərçivəyə qoyursunuz. Hey, siz sual verirsiniz. Siz demədiniz ki, bu çərçivədir. Çərçivəyə qoymaq şərtdir. Hansı şərt altında bölünür, odur çərçivə. Tamam, yaxşı, gəlin onda 3 dənə şərt, 3 dənə şərt qoyuram çərçivəyə sağlam. 13 rəqəmi ümumiyyətlə 4-də bölünür ya yox. 13 rəqəmi qalıqsız 4-də bölünür ya yox. 13 rəqəmi qalıqla 4-də bölünür ya yox. İndi başdan başlayıram. 13 rəqəmi ümumiyyətlə 4-də bölünür ya yox. Bu aslıdır sizin verəcəyiniz çərçivədən. Çərçivəni verdim. Bəy, çərçivəni verdim. Ümumiyyətlə bölünür ya yox. Çərçivəni vermişəm də söhbət. Bəy, belə olmur. Ay sizə quzu kəsim. Siz elmi bəy, bu çayxana söhbəti deyil. Siz elmi danışırsınız. Bəy, mən də elmi danışıram da siz baxın. Mənim dediyim odur ki, siz bəy, hansı çərçivəyə salırsınızsa salın. Bəy, bu mənim üçün də çərçivəyə sala bilərsiniz. 13 rəqəminin 4-də bölünməsi ilə bağlı 2 çərçivə var. 3-cü çərçivə yoxdur. 2 çərçivə var. Yoxdur. 1-ci çərçivə. 1-ci çərçivə. Qalıqlı bölünə bilər, 2-ci çərçivə qalıqsız bölünə bilər. Və ümumiyyətlə bölünə bilər desəm nədir? Ümumiyyətlə bölünə bilən şey yoxdur axı riyaziyyatda. Bəy, ya bu qalıqlı 2 dənə şərt var da, ya qalıqla bölünə bilər, ya qalıqsız bölünə bilər. Yaxşı, onda bax siz deyirsiniz ki, 13 rəqəminin 4-də bölünə bilməsi məntiqin 3-cü qanunun pozur da deyirsiniz. Həm bölünə bilər, həm bölünə bilməz. Siz gətirirsiniz 3-ü, mənim adımdan deyirsiniz. Mən 3-cü qanuna toxunmamışam. 2-ci qanun. Ziddiyyət məsələsi. Bəy, 3-cü han olmaması qanunu nədir? Baxın. Siz deyirsiniz də, bəy, mən demirəm ki. Baxın, çox üzr istəyirəm. Nahid bəy həm ölü, həm diri ola bilməz. Düzdürmü? 3-cü hal deyil. 3 deyil də, bəy, bu 2-dir. Ziddiyyət var burada. Tamam bəy, bu mövzunu saxlayaq, xahiş edirəm. Keçək digər agnostizm mövzunu davam edək. Çox
absurd məsələlərə gedib giririksə, özür istəyirəm. Məncə də, bəy. Baxın, bəy, siz qeyd edirsiniz ki, agnostisizm sizin şəxsi düşüncənizdə, yəni şəxsi fikrinizə görə, mən agnostik, yəni Tanrının varlığı məsələsi mənim subyektiv düşüncəmdir ki, ya var ya yoxdur. Düzdürmü? Yəni argumentlər mümkün deyil. Hə? Bunu bugünkü günə qədər, indiki reallıqda edilən sübutların heç birini mən qəbul etmirəm. Okey, siz qəbul edirsiniz ki, ümumiyyətlə heç kim bilə bilməz bunu, yoxsa da siz bilmirsiniz? Yox, axı mən buna cavab verdim də bəy, bunu niyə təkrar tamam. Getirdim? Bu anda çünki subyektiv məsələvizdir. Subyektiv məsələm deyil, ortada olan dəlillərin heç biri, ortada olan dəlillərin heç biri nə mənə, nə də mənim kimi agnostiklərin heç birinə qane etmir. Yox, agnostiki təbii ki, qan eləməyəcək. Mən ümumiyyətlə deyirəm, insan beyni... Mən agnostikəm də. İnsan beyni, baxın, yox, təbii ki, agnostik düşüncə də onlar sizin kimi deyəcəklər də. Ümumiyyətlə, insan beyni Tanrının varlığı və ya yoxluğu məsələsini dərk eləyə bilər ya yox? Dərk eləyə bilər başqa şeydir, bəy. Dəlil olsa, əlbəttə dərk eləyə bilər. Dəlil yoxdursa, xeyr, inana bilər ancaq. Yox, yəni dərk eləmək mümkündür də, deyirsiniz. Kimlərsə dərk eləyə bilər. Dəlil olsa dərk eləyə bilər. Siz niyə söz oyunu oynayırsınız ki? Dəlil olsa, bəli, dəlilə baxıb bunu dərk eləyə bilər. Okay. Dəlil olmasa, tamam. Ona inana tamam. Bilər. Tamam. Okey, gələndə dəlil məsələsinə bəy. Deyirsiniz ki, dəlil olsa, ancaq dəlil bir şərtdir ki, biz dəlil əsasında Tanrının varlığını və ya yoxluğunu qəbul etməliyik. Güclü dəlil. Yəni, hələ belə dəlil də yox. Yəni, okey, okey. Başa düşdüm sizə. Baxın, bəy. Dəlil deyəndə bu artıq evidensializm məsələsinə gedir girir də, dəlilçilik mövzusuna gedir girir. Bu çox uzun bir belə deyək də, ənənəsi olan bir cərəyan evidensializm. Russell, Clifford və sair filosoflar tərəfindən və mən sizdən soruşmasam, evidensializmi, xüsusi argumentasiyaları var, o heç. Mən sizin subyektiv düşüncənizi soruşuram ki, Nahid bəy, sizin üçün dəlil. Necə olmalıdır? Pozitivist olmalıdır dəlil, pozitiv dəlil olmalıdır, empirik dəlil olmalıdır, rasional əqli dəlil olmalıdır. Yəni, Allahın varlığını qəbul eləmək üçün axtardığımız dəlil var. Ha, bu dəlil necə olmalıdır? Bəy, bunu siz ortaya qoymalısınız. Mənim üçün inanmaq istədiyim deməyək, bilmək istədiyim şeylər dəlildən doğur. Birinci, mən heç vaxt oturub fikirləşmirəm ki, mən günəşin yerin ətrafında fırlanması üçün, qabaqcadan ha, mən günəşin yerin ətrafında fırlanması üçün mənə hansı dəlil lazım ola bilər? Mən gedib dəlil olan dəlillərə baxıram, mövcud olan dəlillərə baxıram. Məsəl üçün, tutalım ki, əgər yerin kölgəsi günəşin ətrafında düşürsə və nə bilim, aparılan kosmik araşdırmalar falanlar, bu dəlillərə baxıb, bu dəlillərdən yola çıxaraq mən bir şeyin doğru olub olmadığını müəyyənləşdirə bilirəm. Yoxsa ki, mən qabaqcadan oturub, mən deyə bilmərəm, məsəl üçün mənə tutalım ki, ziyanın deyək ki, nadan olması üçün hansı dəlillər lazım ola bilər, misal olaraq deyək. Əlbəttə ki, dəlil olmalıdır da bəy. Yox, dəlildən yola çıxırıq. Yəni, yox, birinci dəlil olur. Hansı dəlillər olmalıdır, mən pozitivist dəlil lazım olmayacaq da. Yəni, gəb laboratoriyada ziyan axtarmayacaq da ki, ziyan nadandır ya yox. Dəlil lazımdır. Laboratoriyada ola bilər, ziyanın beyninin şəklini çəkib laboratoriyada göstərmək də olar. Bəy, özür istəyirəm, bəy, nadanlığın göstəricisi hansı neyronda? Misal olaraq, mən bunu sizə deyirəm ki, siz bunu başa düşə bilərsiniz ki, mən sizə nə deyirəm, siz gözdən yapışırsınız. Yox, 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 bəy, çox özür istəyirəm. Gözdən yapışırsınız, söz oyunu oynuyorsunuz. Yox, mən söz oyunu oynuyorsunuz. Söz oyunu oynuyorsunuz, sizin nadanlığın dəlili nədir? Mən sizə deyirəm ki... Mənim nadan olmağımı laboratoriyada necə sübut eləmək var? Bəy, misal olaraq mən sizə deyirəm də, ay insan övladı, misal olaraq mən sizə deyirəm ki... Okey, mən də deyirəm ki, misalı da yanlışdır. Dəlillərdən yola çıxaraq, mən məsəl üçün ziyanın... Üzürsəm də, izah edeyim. Ziyanın məsəl üçün davranışlarına baxa bilərəm. Fərqi yoxdur da, ortada bir dəlil olmalıdır ki, dəlildən ortaya çıxaraq... Dəlildən əlavə, bəy, dəlildən əlavə. Dəlil hansı formada olmalıdır? Biz bilirik ki, məsələn, ziyan bəy, hansı formada olur, o dəlil inandırıcı olmalıdır. O dəlil söz oyunu olmalı deyil. O dəlili görmək olmalıdır. İmkan verin, sual verirsin, mən cavab verim. Tamam, tamam, tamam. O dəlili
O dəlili yoxlamaq olmalıdır, o dəlili görmək olmalıdır, o dəlili müəyyən elmi araşdırmalar nəticəsində onların hamısını müəyyənləşdirmək olmalıdır, bunları test eləmək olmalıdır, bunları nə bilim, bu sualın özü axmaq sualdır, sizin xətirinizə dəyməsin. Niyə axmaq sualdır? Çünki deməli sizin istədiyiniz dəli. Üzr istəyirəm, bu fikrimi tamamlayın, sözümü kəsirsiniz, üzr istəyirəm, fikrimi tamamlayın. Əvvəl dəlil olur, elmi araşdırmalar necə olur? Siz elmi araşdırma ilə bağlı bir məlumatınız olsaydı, bu cür yəni, məntiqsiz sual verməzdiniz. Birinci dəlil ortaya çıxır, dəlildən yapışaraq insanlar gedirlər, başlayırlar ümumi nəticələr ortaya qoymağa. Darwin bəyəm oturmuşdu, fikirləşirdi ki, mən insanın başqa bir canlıdan törənməsi üçün görəsən mənə hansı cür dəlillər lazım olmalıdır ki, mən gedim onu tapım. Darwin nə edir? Darwin gəldi bir adaya, adada gördüklərini, dəlilləri gördü. O dəlillərdən yola çıxaraq bir nəzəriyyə ortaya qoydu. Siz dəlilləri görmədi, üzr istəyirəm. Siz, yəni ümumiyyətlə, həqiqətən elmin metodologiyasından belə xəbərimiz yoxdur. Elmin metodologiya müşahidə ilə başlayır, dəlillə başlamır. Nəyi müşahidə edir? Bəy, dəlil elmi metodologiyanın son mərhələsidir. Başlanğıc müşahidə ilə başlayır. Bəy, elmin son mərhələsi sübutdur. İddiada conclusion-dur. Dəlillər sübut deyil, bəy. Hey, o dəlillər əsasında bu adam gəlib orta məxrəcə çıxıb və bunu təqdim edir. Sübutdan dəlilin fərqi nədir? Nədir bəy fərqi? Mən deyirəm fərqi yoxdur. Siz deyirsiniz ki, sübut dəlil başlanğıcıdır, sübut sonu. Necə ola bilər? Hey, conclusion, elmi research-ün, elmi ədəbiyyat, elmi yazılar conclusion-la bitir. Conclusion da deyilir ki, baxın, bu dəlillərə görə mən bu nəticəyə gəldim. Demir, mən əvvəl bu nəticə haqqında fikirləşirdim. Getdim bu dəlilləri tapdım. Sonra mən bu nəticəyə gəldim. Belə demir, deyir ki, bu dəlillərə görə əvvəl dəlillər gəlir. Siz mənə, mən elmi iş yazan adam. Müşahidələrə görə, bu müşahidələrə görə. Müşahidələrin özü bir dəlildir də, abəy. Müşahidə eləyir ki, bu adam, müşahidə eləyir ki, yer bu tərəfdən çıxır, o biri tərəfdən batır. Düzdür, bu onun müşahidəsidir. Dəlil deyil, dəlil artıq ispat olunmuş bir şeydir. Dəlil və müşahidə, Nahid bəy, tam fərqli bir şeylərdir. Xahiş edirəm, qarışdırmayın. Elmi metodologiyanın dəlil son mərhələsidir. Sübut, dəlil, son mərhələdir bu. Başlanğıc başlayır müşahidə ilə. Birinci müşahidə olur. Nəyi müşahidə edir bəy? Prosesləri, hadisələri. O hər hadisəni, o müşahidə bir dəqiqə, mən sizə o sual verim. Hər müşahidə etdiyi hadisəni o götürüb elmi iş yazır. Hər müşahidə etdiyini yox əlbəttə. Hansılarla yazır? Hansıları ki, elmi iş yazılmalıdır, yazıla bilər. Yazılmalıdır, yox. Hansıları ki, o özündə birinci olaraq, nəticə olaraq, elmi iş necə yazılır, qoyun mən sizə deyim. Elmi iş inanc üzərində qurulub. Təbii ki. Bütün elmi işlər inanc üzərində qurulub. İnancın əksi sübut olunmalıdır. Yəni, niyə inancın əksi sübut olunmalıdır elmi işlə? Çünki sən inanclı olduğun üçün, sən qərəzli ola bilərsən o dəlilləri götürüb təqdim etməkdə. Sən inanclı olduğu üçün sənin inancına uyğun olan dəlillərə götürüb baxacaqsan. Və siz buna dəlil adı deyirsiniz, buna nə bilim müşahidə adı deyirsiniz, bunun məsələ bir adiyyəti yoxdur. Siz mənə deyirsiniz ki, elmi Allahın varlığına dair hansı dəlillər istəyirsiniz? Mən də deyirəm ki, dəlillər olmalıdır ki, mən fərqi yoxdur hansı olur olsun. Çünki bir şeyin yoxluğu ilə bağlı, mən sizə deyim ki, tutalım ki, buynuzlu atın varlığı ilə bağlı hansı dəlil istəyirsiniz? Bu çox axmaq bir sualdır. Sözümü kəsməyin. Əgər mən bir iddia ilə gəlsəm sizin üstünüzə ki, dünyanı buynuzlu, nə bilim, at idarə edir, buynuzlu at yaradır, bu iddiadır, düzdür. Bu iddianı ortaya çıxaraq mən sizə dəlil təqdim etməliyəm. Aydındır. Çünki sizi inandırmaq üçün mən sizə dəlil təqdim etməliyəm. Fərqi yox. Mən dəlili bilirəm hansı dəlili istəməliyəm sizdən. Siz məndən dəlil... Bak, buynuzlu atın varlığının dəlili ancaq empirik ola bilər. Çünki siz maddi formaya sahib bir varlıqdan danışırsınız və mən onu görməliyəm. Empirik dəlil gətirsəniz, mən buynuzlu atı qəbul edirəm. Yəni, yəni dəlil istəyəndə yəqin ki, epistemologiya haqqında bilgimiz çox aşağıdır, bəy. Epistemologiya... Bəy, mənim biliklərim sıfırdır. Mən çıxmışam bura. Mən çıxmışam bura.
Siz mənə öyrədəsiz. Mənim bura çıxmaqda ona görə mən sizə güzəştə getdim. Siz qeyri adi bir insansınız. Siz qeyri adi düşüncəli bir insansınız. Mən çıxmışam bura ki, siz məni öyrədəsiz. Siz mənə təlim zaten bəy. Hə, buyurun. Öyrədirəm zaten. Baxın. Allah'ın varlığı için biz üç tür dəlil istəyə bilərik. Ya pozitivist dəlil istəməliyik, laboratoriyada təcrübə olunan bir dəlil, düzdür mü? Deməli ki, bax, laboratoriyada dəlil gətirsən, mən bunun həqiqətini qəbul edəm. Bəy, siz hansını gətirə bilirsiniz, onu gətirin. Mən gətirsəm qəbul edəməyəsək, siz bəy, yenə fırladasınız mövzunu. Bəy, siz onu dəlil olaraq gətirsən. Qəbul edirsiniz, əqli dəlil. Siz dəlillərinizi deyin, mən sizin dəlillərinizi çürüdüm. Okey, sizə ən basit bir dəlildən başlayaq onda. Mən deyirəm ki, Allah yoxdursa, Allah yoxdursa, yəni bizim inandığımız Allah ki var ha, o yoxdursa, insan övladı onu öz-özünə kəşf edə bilməzdir. Çünki olmayan bir şeyi, olmayan bir şey haqqında danışmaq mümkünsüzdür. Gərək bir şey var olsun ki, biz onun haqqında danışaq. Dədə Qorqud olub. Dədə Qorqud. Buna absurd bir şeydir ki. Bircə dəqiqə. Allahın oğludur. Baxın, Dədə Qorqud bir personajdır, qoca bir kişidir. Bu personajın özündə olan hər şey real aləmdə var. Reallıqda var. Biz utopik bir şey danışmırıq. Bunun adı Dədə Qorqud deyin, Nahid Zəfərov deyin, nə bilim. Biz yad planetlərdən danışırıq. Niyə yoxdur yad planetlər? Yad planetlər var. Niyə yox? Olmadığınlardan bilirsiniz. Mən demirəm yoxdur. Mən sizə sual verirəm. Deyirəm var yad planetlər. Mən də deyirəm var, bəli. Hardan bilirsiniz var? Mən tutalım ki, şəklini görmüşəm, hə. Tutalım ki, yoxdur şəkli, axı. Yalan danışırsın burada bu qədər insanla. Necə tutalım ki, şəkli görmüşəm? Yoxdur, deyək ki, mən gecə çıxanda gördüm ki, uçaqsa gəlir, hə. Var. Bəy, yalan danışırsınız, deyirəm. Bəy, baxın. Bəy, danışılan hər şeyin. Siz köpə gülənsiniz. Necə? Köpə gülənsiniz. Yəni, siz kəsdiniz, bu qədər aşağıdadır. Bəli, çöpə gülənəm. Qarşımda hazırda çöp var, ona gülən. Baxın, bəy, çox üzr istəyirəm. Əgər ciddi söhbət edirsinizsə, söhbəti davam edir. Mənim boş vaxtım. Bəy, siz ciddi söhbət edirsinizsə, onda hər deyilən sözə gülürsünüzsə, o necə deyirlər, uzun qulaqlar olur, dişlərini çıxardır. Hər deyilən sözə uzun qulaq kimi dişlərinizi çıxarırsınızsə, onda söhbəti bağlayaq. Baxın, bəy, mən hər sözə gülmürəm. Mən gülməli sözə gülürəm. Sizin danışdığınız baxın, mən sizə elmi sual verirəm. Mən sizə deyirəm ki, siz bir çürük iddia ortaya qoyursunuz, absurd bir iddia ortaya qoyursunuz. Deyirsiniz ki, biz olmayan bir şeyin haqqında necə danışa bilərik? Bəli. Mən deyirəm ki, biz yad planetlərdən danışırıq. Düzdür? Yad planetlərin varlığı ilə bağlı heç bir dəlil, sübut yoxdur bugünə qədər. Amma biz onların şəkillərini formalaşdırırıq, biz onların personajlarını formalaşdırırıq, biz nə bilim düşünürük ki, onlar necə ola bilər, filan, min cür şey. Bu, sübut eləyir, yad planetli var. Mənim sualım da... Baxın, bu, çox istəyirəm. Yox, sualıma qanka cavab verin. Bu, sübut eləyir, yad planetli var. Baxın, yad planetli haqqında danışmaq, sübut eləyir, yad planetli var. Baxın, mənim dediyim nədir? Bəli, eləyə qalsa Carlsonla da danışırıq biz. Hansı ki, Carlson deyə bir şey yoxdur, düzdür mü? Biz mən Carlson'dan danışmıram, amma yad planetlidən danışanı çox görmüşəm. Mən gəlirəm, de baxın. Biz uçan buynuzlu atdan da danışırıq, Carlson'dan da danışırıq, yad planetlidən də danışırıq, spagetti canavarlar. Baxın, məsələ odur ki, biz haqqında danışdığımız hamısı var, o forma verdiyimiz, izah elədiyimiz şeylər var. Hamısı real dünyada əksi olan şeylərdir. Carlson nə də adi bir adamdır, məsələn, Saruçka geyinir, bəyin, nə pəl var. Bunların hamısı buna verdiğimiz şeyler var. Biz yad planetlidən sual verəmək sizə. Biz yad planetlidən danışırıq. Bəy, yad planetli necə göstərilir bizə? Sualı konkretləşdirirəm. Siz dediniz ki, söhbətdən qaçmayın, xahiş edirəm. Burada çox pis bir işdiniz. Siz dediniz ki, Allah ona görə var ki, çünki biz ondan danışırıq. Mövcud olmayan bir şeydən danışmaq mümkün deyil. Mən də sizə deyirəm ki, biz yad planetlidən danışırıq. Yad planetlidən danışmaq, yad planetlinin var olduğunu sübut eləyir yoxsa yox? Sualım konkret budur. Baxın, bu suala ya hə cavab verin, ya yox, söhbəti fırlatmayın. Baxın, yad planetlidən danışmaq. Dediyim şey, siz başa düşməmişsiniz, mən nə deyirəm? Olmayan bir şeydən danışa bilmərik deyəndə mən demirəm, heç bundan danışırsa bunun varlığına dəlildir. Mən deyirəm, baxın, biz bir şeydən danışırıq. Siz mənim sualımı başa düşməmişsiniz ümumiyyətlə, iddiama. Sual deyilsə cavab verirsiniz. Biz bir şeydən danışırıq, ha. Biz bir şeydən danışırıq, bir məfhumdan danışırıq. Ona yüklədiyimiz bütün xüsusiyyətlər var, ha, o varlığa yüklədiyimiz xüsusiyyətlər.
Hamısı realda olan xüsusiyyətlərdir. Heç biri real olmayan bir şeyler değil. Məsələ odur, biz olmayan bir şeyin olmayan bir şeyin varlığından danışa bilmərik. Bey, siz bilirsiniz, göğe uçan ilk raketin tarixi gedib hara çıxır? Hara çıxır? Göğe uçan raketin ilk tarixi gedir çıxır Jules Verne'in əsərinə. Hı-hı. Mən Jules Verne Fransız yazısıdır, bir əsər yazır. O əsəri Rus fizikidir, adı yanında qalmayıb, 19-cu əsrdə yaşayır. O bunu görür, onun beynində bir reallıq canlanır. Reallıq nədən ibarət olur? Bir aparat, hələ o vaxta qədər olmayıb belə bir şey. Bir aparat və ya bir lift, bir mexanizm olsun ki, insanları göyə qaldırsın. Və başlayırlar bunun haqqında o düşünməyə və bunun riyazi modelinin əsasını qoymaya. O gedir, bunun əsas, bunu təqdim edir o vaxtı Çar hökumətinə. Çar hökuməti, işləmişsiniz mənim. Bəli, bəli, bəli. Çar hökuməti. O vaxtı başı müharibəyə qarışdığı üçün bunu inkar edirlər, bunun yazdıqlarını. Sonra sovetlər qurulandan sonra bu onların yadına düşür. Gedirlər bu adama tapırlar. Ona görə sovetlər məhz kosmik məsələlərlə bağlı Amerikanlar və digər ölkələri keçə bildilər. Bu yox idi. O vaxta qədər kosmik aləmlə bağlı nə bir bənzətmə var idi, nə bir şey. Sadəcə adam bir əsər oxudu, Jules Verne'in əsərini. O əsərdə xəyali bir şeyi reallaşdırdı. Bu günə qədər bütün texnologiyalar, mövcud olan nə bilim təyyarələr, bəyəm əvvəl təkərli aparat olub, təkər olub əvvəl ki, insanlar onu istisal etməyə başlayıblar. Və əvvəl bəyəm silah olub ki, insanlar onu istisal etməyə başlayıblar və ondan danışmağa başlayıblar. Yəni, bir şeyin haqqında düşünmək, onun varlığını necə sübut edirsiniz, onu mənə izah edə bilmirsiniz. Bəyəm, uçan raketdən danışırsınız. Uçmaq anlayışı, uçmaq anlayışı. Bu raketə qədər mövcud ideya yox. Əsərdə qaldırmaqdır. O deyirdi ki, bir aparat olsun, o uçmağa heç fikirləşmirdi. O deyirdi ki, bir aparat olsun, yerdən insanı göyə qaldırsın. Uçmaqdan söhbət getmirdi. Mənim sualım budur. Mən sizə konkret olaraq sual deyirəm. Xüsusiyyətlər ola bilər. Xüsusiyyətlərin olması bir varlığın olmasını gətirib çıxartmır. Mən xüsusiyyətləri deyirəm ben zaten. Yox, siz imkan vermirsən, mən fikrimi tamamlayayım. Buyurun, buyurun. Məsəl üçün, mən bir xüsusiyyətdən danışa bilərəm. Tutalım ki, deyək, bir buynuzlu, bir gözlü, bir ayaqlı heyvan. Məsəl üçün deyək. Heyvan var, var. Ayaq var, var. Yəni. Amma mən onları birləşdirib bir buynuzlu, bir ayaqlı heyvandan danışmağım, bir buynuzlu, bir ayaqlı heyvanın varlığını sübut etmir. Mən sizə bunu izah etmək istəyirəm. Siz söz oynayın. Mən zaten sizə varlığın özün sübut edir deməyəm. Söhbət xüsusiyyətlərdən gedir. Deyirəm, bax, siz xüsusiyyətlərdən söhbət edirsiniz. Biz Allahın varlığından danışırıq. Siz mənə Allahın varlığını sübut etməyin. Baxın, Allahın xüsusiyyətləri necədir? Bilmirəm. Bey, mən onun varlığını qəbul etmirəm. Siz mənə xüsusiyyətlərini soruşursunuz. Okay. Allahın varlığının ən bəsiz xüsusiyyətlərindən deyim sizə. Əzəlidir. Bey, deyin mənə. Bir böyük kobud səhv buraxdınız. Ona cavab verin. Mən siz dediniz ki... Mən sizə izah elədim. Bey, siz başa düşmüyorsunuz. Siz deyirsiniz xüsusiyyətə. Siz deyirsiniz ki... Bey, başa düşmüyorsunuz. İnsanlar baxırlar onsuzla. Siz dediniz ki... Bey, siz başa düşmüyorsunuz. Siz mənim dediğimi. Biz zaten izah edeyim. İcazı verin, mən sizin dediyinizi təkrarlayayım. Səhv eləsəm, siz müdaxilə edin. Mən özüm deyimdən sənə demişəmsə. Yaxşı, buyurun. Bəy, mən deyirəm ki, baxın, iki dəfə izah elədim, üçüncünü də izah edirəm. Deyirəm, biz bir varlıqdan danışırıq, istənilən bir varlıqdan. Ona aid elədiyimiz xüsusiyyətlər var. Hansı bu dünyada reallıqda olmalıdır, tək bu dünyada yox. Ümumiyyətlə reallıqda mövcud olmalıdır. Buna əlavə elədiyimiz xüsusiyyətlər hamısı. Hər şeyə qadir olmaq bu dünyada mövcuddur. Xeyr, mövcud deyil. Bəs biz niyə onu Allaha şamil eləyirik? Bəs mən də onu deyirəm. Deyirəm, o yoxdursa əgər, o yoxdursa hər şeyə qadir bir varlıq. Biz o xüsusiyyətin necə, hardan kəşf elədik biz? Evet, biz xüsusiyyəti götürüb aid eləyirik ona. Biz deyirik ki, hər şeyə qadir olmaq. O xüsusiyyət reallıqda var, hər şey qadir olmaq xüsusiyyəti. Yoxdur reallıqda. Əhsən, yoxdursa necə kəşf elədik ona? Bey, yenə deyir necə? Bey, sözdür də bu, hər şeyə qadir olmaq sözdür. Axı bunun arxasında, bey, üzr istəyirəm, bunun arxasında bu sözün sübutu yoxdur.
Başa düşürsünüz məni. Mən deyə bilərəm ki, nə bilim, yerin altından girib o tərəfdən çıxan adam. Mən bunu deməklə, adam yerin altından girib o tərəfindən çıxmır ki. Bəli, mən də sizə deyirəm ki, onu ki deyir ya, yerin altından girib o tərəfindən çıxan, yerin altına girmək də var reallıqda, mümkündür. Yerin altından çıxmaq da var da ki, biz ona aid deyirik. Yerin altında sən mənim dediyim formada insan ki necə suya girir ha. O formada yerin altına girib o tərəfdən çıxmaq mümkündür. Bəli. Üzr istəyirəm, bir sürü fəlsəfi bilgimi çox aşağı səviyyədən deyəsə izah edə bilmirəm. Məsələn, o qədər səthi bilgiyə sahibsiz ki, fəlsəfə olaraq həqiqətən söyləyə bilmirəm. Tamam, başqa bir sual verim. Hardan bilirik ki, o hər şeyə qadirdir? Baxın, mən gələcəm ora, hardan bilirik? Baxın. Mənim sualım konkretdir sizə. İnsan övladı, Tanrı anlayışını, Allah anlayışını necə kəşf elədi sizcə? Qorxudan, bilməməklikdən, savadsızlıqdan. O baxdı aya, gördü aya başa düşmür. Aha. Aya ad verdi, Allah adı. O baxdı günəşə, günəşin nə olduğunu bilmədi. O günəşə ad verdi, günəş tanrısı. O baxdı küləyə əsir, küləyin necə əsdiyini bilmir. O götürdü, ona adı verdi. Bə, siz psixoloji xəstəsiniz, yoxsa? Və beləcə tanrını kəşf elədi insan. Necə kəşf elədi bəs tanrını? Psixoloji xəstəliyin nə dəxli var söhbətə? Mən sizin sözünüzə maraqla qulaq asıram da, maraqla qulaq asıram. Nə edirəm ki, mən sizə? Dil çıxartmıram, bir şey eləmirəm, yəni maraqla qulaq asıram da. Baxın, və deyiz ki, insan qorxudan və bilgisizlikdən günəşə tanrı dedi, aya tanrı dedi, düzdür? Tanrı söhbət sözdən getmir. Fövqəl bir varlığın olmasını. Çünki özündən kənar. Ayı uzaqlaşdırdı. Bunu kəsin. İmkan tamam. Verin ki, mən fikrimi tamamlayayım. Okay. Demək, insan günəşi gördü, başa düşmədi günəş nədir, onun biliklərindən kənar olduğu üçün günəşə ad verdi. Dedi ki, bu günəş tanrısıdır, bu ay tanrısıdır, Saturndur, Neptundur, nə bilim nədir, küləkdir, filandır. Bütün bunların, niyə bunlara ad verdi? Çünki onun bilgisindən və onun yanaşmasından kənarıdır. Və o zamanın insan kapasitəsi, o zamanın insan dünya görüşü, bunu ortaya qoya bildi. Və insan inkişaf etdikcə, onun dünya görüşü dəyişdi və belə bir misal ortaya qoydu. Heç kimin sorğulaya bilmədiyi bir tanrı meydana gəldi. Nədir heç kimin sorğulaya bilmədiyi bir tanrı? Heç kimin görə bilmədiyi, heç kimin nə bilim dərk edə bilmədiyi, sübut edə bilmədiyi, nə bilim nə edə bilmədiyi, hər şeyə qadir olan filan bu tanrı meydana gəldi ki, o tanrı hər şeyə qadirdir. Hər şeyə qadir olan tanrı ideal bir sistem dizayn eləyib, əvvəl dinozavrları yaratdı, sonra peşman oldu, bütün dinozavrları öldürdü filan və bütün bu şeylərin hamısı gəlib çıxır o tanrının insanların lap əvvəldən kəşf etməsinə. Buyurun. Tamam. Bəy, deyirsiniz ki, insan övladı qorxudan əvvəldə yəni təbiəti tanrı adlandırdı da, düzdürmü? Ay, günəş və s. yəni ilahlaşdırdı. Yəni fövqəl təbii bir varlıq halına saldı. Yəni bilmirdi. Məsələn belə izah edəndə, məsələn daşqın gəldi, təəccübləndi ki, bunu başladı səma tanrısı, bulud tanrısı, məsələn yağış yağdırdı, sel gəldi. Yəni bəy, bu arqumenti ciddi bir akademik mühitdə irəli sürsəz, inanın ki, sizə gülüb keçərlər. Niyə görə gülüb keçərlər? Mən sizə izah edeyim. Bəy, bu nəzəriyyəni ortaya atan insanın kim olduğunu bilirsiniz? Baxın, siz danışdınız, düzdür, mən dinlədim. Nəzəriyyəni kim ortaya atan? Okey, siz mənə cavab verin, ya hayır ya yox, bilirsiniz ya yox. Yox, bilmirəm. Okey, onda mən sizə izah edeyim, bu niyə görə çox ciddi bir xətadır bu nəzəriyyə və ciddi akademik, hətta bilməm Daniel Dennett'ı tanıyırsınız ya yox, modern dövrün ən məşhur agnostik filosoflarından biridir. Hətta o belə bu argumenti, yəni bugün istifadə eləmir. Bu ümumiyyətlə dünyada ciddi sferada bu argument heç kim tərəfindən istifadə olunmur. Bəy, siz JSTOR-u oxuyun, JSTOR-a girişiniz var. Bir dəqiqə, mən sizə indi izah edeyim də siz danışdınız. Elə danışırsınız, dünya akademik, elə bir ki siz bütün dünya elminizləyirsiniz. Baxın, çox özür istəyirəm, antropoloji ateizm sayısından. Siz elə bir dünya elmini izləyirsiniz, siz bilirsiniz dünya elmində trend hardadır, insanlar nədən danışırlar, siz elə pafos dinləyirsiniz. Mən sizə faktla subutla deyəcəm, izləyicilərimi də açıb baxa bilərlər. Bu nəzəriyyənin banisi ümumiyyətlə almanyalı filologdur. Yəni filoloq, dilçi. Max Müller. Girib istənilən insanda baxa bilər, özünüzlə maraqlana bilərsiniz. Max Müller bir filologdur, alman filoloq. Və bu xətaya nəyə görə düşüb bilirsiniz? Bu nəzəriyyəni niyə ortaya atıb bilirsiniz? Gedib Hindistana, orada Vedaları tərcümə edib, Upanishadları, Vedaları. Və orada baxır ki, adam
Vedalarda təbiət adları ilə tanrı adları eynidir. Yəni tanrılara verilən adlar hamısı təbiət adları. Və oturub bu boyda absurd bir nəzəriyyə formalaşdırıb ki, ilk insanlar və bu nəzəriyyənin də adı naturizmdir. Naturizm, izləyicilər özləri araşdırsınlar deyə deyirəm. Və baxın bəy, bu adam sadəcə Hindistana gedib Vedaları tərcümə eləməklə bu qədər absurd bir arqument atıb ortaya ki, tanrı adları ilə təbiət adları eynidir. Deməli, ilk inanc təbiətə inanc olub, insanlar qorxudan, bilgisizlikdən təbiəti ilahlaşdırıblar. Və bu məsələni çox ciddi araşdıran bir insan var. Emil Durkheim, sosioloq. Bəlkə də tanıyırsınız, fransız böyük sosioloq. Bu adam ilkin inanclar və ilkin dinlər və ibtidai inanclar kitabı var bu adamın. Əgər vaxtınız olsa o kitabı mütləq vərəqləyin, baxın. Bu nəzəriyyəni hələ adam neçə il əvvəl, hələ Emil Durkheim-i deyirəm, amma hələ modern dönəmi demirəm, modern dönəmdə bax ki, ciddi qəbul olunur. Bəy, sizə quzu kəsin, insanların vaxtını alırsınız. Bəy, siz cavab verin ki, niyə insanlar kəşf ediblər? Bəy, siz sübut eləməlisiniz mənə, düzdür? Bəy, niyə narahat olursunuz? Bəy, argumentimiz sürüyəndə niyə narahat olursunuz? Mən argument çürümürəm, siz argumenti saxlamısınız. Mən deyirəm ki, bütün ateizm, bütün necə deyirlər, deizm yox, bütün agnostizizm, bütün bugün mən Cestora baxıram, sizlə danışıram. Cestor bilirsiniz nədir? İndi mən sizə eyni sual verim. Bilirsiniz? Yox, bilmirəm, bilmirəm. İzah edin. Cestor bütün ən səviyyəli elmi araşdırmaların yığıldığı bir məkandır. Hı-hı. Əgər siz bir elmi iş yazırsınızsa, o elmi işə Cestordan yazılmış məqalədən istinad gətirirsinizsə, o yüksək səviyyəli akademik iş sayılır. Və Cestora girişdə 5000 avro harca 5000 dollara yaxın pul tələb edir ki, sizin JSTOR-a baxış girişiniz olsun. O JSTOR-un özündə mən yazıram. Orada belə kifayət qədər məqalələr çıxır ki, sizin dediyiniz dünya elmi, nə bilim, nə falan, ki, insanların Allahın yaratmasına, Allahın uydurmasının ən əsas səbəbi onun qorxudan olmasıdır. Siz bunu saxlayırsınız. Siz deyirsiniz ki, bunu bilsiniz kimdir? Bircə dəqiqədə bəy, mən sizin məntiqinizi gətirim. Deyirsiniz ki, bunu bilsiniz kimdir? Bunu bir şey deyib, alman deyib. O bilirsiniz necə bunu deyib. O gedib Hindistana, Hindistanda akşi, bunun söhbətdə nə adiyyatı var? O deyib, cəhənnəmə deyib. Bunun mənim axı dünya görüşümə, mənim biliyimə dəxil yoxdur. Çox mən sizə deyirəm, mən sizə burada ədəbiyyatları biz müzakirə eləmirik ki, kim nə deyib. Bəli, siz ağzınıza gələn danışaq onda ikimizdə. Məntiq var. Bütün tarixi kitablar var. Tarixi kitablarda bütün cisimlər, bütün coğrafi prosesler, üzr istəyirəm. Şəxsi mən sizə necə bilə bilərsiniz bunu? Bütün coğrafi adlar, nə coğrafi adlar deməyə, coğrafi təhlükələr, nə bilim proseslər, nə bilim bütün cisimlər, onlara Allah adları verilib. Sual verdim mi sizə? İndi başa düşmədim sual bir də belə. Heç nə bəy. Buyurun danışın. Yox, sualı doğrudan başa düşmədim. Elə bildim nədənsə danışırsınız siz. Sual olduğunu bilmədim. Siz də qulaq asmırsınız. Mən nədənsə danışırdım, siz də qulaq bu cür debat edirsiniz siz insanlarla. Yox, bəy. Mən başa düşmürsünüz də bəy. Ona görə gözləyirsiniz ki, yanınızda kimsə varsa orada, üzr istəyirəm. Sualı başa düşmədim. Bəy, normal deyə sualı başa düşmədim. Sualı qoyun bir kənara. Sualı qoyun bir. Nə dediyimiz təkrarlaya bilərsiniz? Bəy, mən deyirəm, sual anlamadım. Zəhmət olmasa təkrarlayın. Sualı yox, sualı qoya bilir. Nə dediyimi anladınız? Eşitmədim, mən bir qulağım eşitmir. Zəhmət olmasa bir də təkrarlayın, eşidim. Ona görə, bəy, siz debat apara bilmirsiniz. Siz mənim qulağınızı, bəy. Burada sualı təkrarlamağı özünüzə pis bilirsinizsə, bu debat deyil. Yox, təkrarlayıram mən sualı. Təkrarlayın da onlar. Üzr istəyirəm, bəy. Sizə adi etik var. Çox üzr istəyirəm. Bir kəlmə deyim, davam edeyim. Baxın, mən burada elmi bir şeydən danışanda deyirsiniz ki, izləyicilərin vaxtını alma. Amma özümüz burada yarım saat bir dənə sualın təkrarlanması üzərində uzun söhbət aparır. Mən xahiş elədim ki, sizin təkrarlayın da burada nə var? Siz niyə mənə pis gəlir sözü sualı təkrarlamaq? Çünki mən danışa-danışa siz ətrafa baxırsınız. Yanınızda kimsə var ona baxıb gülürsünüz. Ona görə siz mənə qulaq asmırsınız. Bəy, ola bilər. O kənardan bu qədər açıq. Sizin adi mədəniyyətiniz yoxdur. Adi etik anlayışınız yoxdur sizin. Baxın, mən burada danışıram. Üzr istəyirəm. Bəy, fikrimi tamamlayın. Mən burada danışıram. Siz o tərəf, indi də bax, gülməyə tutub özünüzü zorla saxlayırsınız. Mən burada danışıram. Siz o tərəf, bu tərəfə baxırsınız. Fikiriniz başqa yerdə, adama baxıb gülürsünüz. Mən bitirəndən sonra deyirsiniz ki, mən sualı başa düşmədim. Başa düşməzsiniz də bəy.
Başa düşmək üçün adamda bir mədəniyyət olmalıdır, bir etik olmalıdır, qarşı tərəfə qulaq asmaq lazımdır. Mən bu uşaq kimi oturub sizə axlaq dərsi keçən deyiləm ki. Yekunlaşdıranda deyin zəhmət olmasa mən də əlavə eləyim. Buyurun bəy, siz dəlil gətirirdiniz Allahın varlığı ilə. Baxın, əvvəla yox, çox xahiş, üzr istəyirəm. Siz bir ittiham irəli sürdünüz, bana cavab verin. Mən ümumiyyətlə mən güləriz insanam. Mən həmişə ümumiyyətlə ünsiyyət zamanım güləriz insanam. Ciddi söhbət olan yerdə siz danışırsınız, mən belə gülürəm. Mən sizi hörmətsizlik. Tamam, bir dəqiqədə, bir dəqiqə. Mən sizə belə əlimi vırıb bir-birinə gülüb ələ salmıram ki, siz gülərdiniz. O eşşəklikdir. Onu eləsəz olursunuz eşşək. O eşşəklikdir. Mən isə deyirəm ki, siz mən danışa-danışa, siz o tərəf bu tərəfə baxıb gülürsünüzsə, qarşınızda kim oturursa baxıb gülürsünüz. Necə oturmalıyam ki? Mən çox üzr istəyirəm. Siz mədəniyyətiniz budur. Baxın, bir dəqiqə çox üzr istəyirəm. Əvvəlcə mədəniyyətsizlik oldu ki, gülümsədiyinə görə bir insana mədəniyyətsiz deyirlər. Mədəniyyətsizliyin ən böyüyü budur. Çox üzr istəyirəm və özünüzsüz mədəniyyətsiz, xahiş edirəm, etik olun. Demək, bir nəfər danışa-danışa ona baxıb gülür. Adamı sonra çıxıb vermək, adamı qulaq atmamaq, mədəniyyətsizlik. Burada 1 saat 15 dəqiqədir biz müzakirə edirik və sadəcə bircə dəfə sizin sualınızı başa düşmədim mən. Bəy, başa düşməməyiniz səbəbi mən sizə neçə dəfə gülməyinizlə bağlı irad bildirdim. Bəy, mən gülürəm də, mən bunu neyim, mən belə insanım da, mən pozitiv insanım, gülümsüyürəm. Pozitiv deyil, bəy, bu, qarşı tərəfə hörmətsizlikdir, pozitivlik yoxdur. Siz əgər qarşı tərəfə hörmətsizlik, pozitivlik düşünürsünüzsə, demək sizin probleminiz var. Mahit bəy, çox üzr istəyirəm, vallahi sizə əsəbləşdirəm, mənim gülməyim deyil. Burada çətin vəziyyətə düşməyimizdir. Bu nasıl çətin vəziyyət axı? Mən sizə deyirəm ki, sizin düşüncəniz budur. Mən sizə deyirəm ki... Bəy, siz açıb ağzımızdan danışırsınız. Mən sizə deyirəm ki, insanlar, o vaxtı sual da verdim sizə. İnsanlar tarixə, göy cisimlərinə Allah adı veriblər. Nə zaman veriblər? Başa düşmədim. İnsanlar tarixə... Bəy, tarixən deyəndə nə vaxt yəni? Keçmiş zamanda, bəy, fərqi nədir nə zaman? Keçmiş zamanda insanlar... Mifologiyalar, baxın, mifologiyalar dönəmində, miflər dönəmində, bəli, tanrılara təbiət adları verilib. Amma miflərdən öncəki ibtidai nəsr dönəmində heç bir belə bir fakt yoxdur. Fakt nəyə deyirsiniz ki, bəy, yazı o günə qədər ki, yoxdur yazı. Hansı fakt istəyirsiniz ki, siz hardan bilirsiniz yoxdur? Okey, mən sizə izah edeyim sizə. Baxın, deyirsiniz ki, mən JSTOR-dan məqalələri oxumuşam bu barədə də, bu mövzu ilə bağlı. Deməmişəm, oxumuşam. Siz dediniz ki, bütün elmi şeydə yoxdur belə bir şey. Siz iddia iləri sürdünüz ki, bir elmi, ciddi bir elmi yerdə, əgər siz bu iddianı ortaya qoysaq, sizə gülərlər. Siz bu iddianı dediniz. Tamam, bizə də getirdik. Siz deyirsiniz ki, mən JSTOR-dan girib bu barədə məqalələr oxumuşam. Bu deməmişəm belə bir söz. Siz mənim axı niyə böhtan deyirsiniz mənə? Demədim ki, JSTOR-da baxdım, mən tonla bu barədə məqalə var. Dedim mən oxumuşam onları. Ha, tamam, okey. Onda oxumamışsınızsa, bəlkə orada deyirlər ki, yalandı bu argument. Bəy, onların abstraktları var da. Bəy, baxın, siz hələ bilmirsiniz ki, bu iqtidai inanclar mövzusu var. Ha, bu hansı elmin araşdırma dairəsidirsə, hələ bunu bilmirsə, yazı axtarırsınız siz ki. Bəy, qoyaqa bir kənara, siz debata niyə gəlmirsiniz? Biz debata müzakirə eləməyə gəlmişik. Nəyi müzakirə eləməyə gəlmişik? Hər şeydə. Din mövzusu. Hər şey yoxdur. Tamam, Nayib, onu da belə eləyək. Çox üzr istəyirəm. Siz ümumiyyətlə, yəni agnostizm mövzusunda, bu dəlil mövzusunda filan, yəni məsləhə görə... Siz iddia ortaya qoydunuz ki, üzr istəyirəm. Siz iddia ortaya qoydunuz ki, siz Allahı sübut eləyirsiniz. Ən bəsitindən başladınız, ən absurd bir iddia ortaya qoydunuz ki, əgər biz bir xüsusiyyətdən danışırıqsa, demək o xüsusiyyət var. Sizin deməyinizdən belə çıxır ki, əgər biz Allahın hər şeyə qadir olmasını bildiyiriksə, demək o zaman belə bir şey var ki, biz onun hər şeyə qadir olduğunu bilirik. Düzdür mü? Bəli. Demək bir şey haqqında bilmək, bir şey, bir xüsusiyyət haqqında danışmaq, bir şey haqqında bilmək onun varlığını sübut eləyir. Mən sizə bunu sual verdim. Siz aləmi vurdunuz. Bəli, siz getdiniz. Cavab verməmək üçün. Eşidirsiniz ya, yox. Səsim gəlirsə. Gəlir, bəy, gəlir. Ha, set getdi bir anlıq. Baxın, bəy, mən çox üzr istəyirəm. Biz giririk antropoloji, ateizm mövzusuna. Mən sizə argument gətirirəm ki, yəni... məsələn... Argument gətirirsiniz. Bəy, baxın. Siz buna argument deyirsiniz. Baxın, mən ona görə sizə ən başda dedim ki, bəy, sizin argument deyəndə tələb etdiyiniz dəlilin... Bəy, siz bütün argumentlərinizi gətirin, mən çürüdüm onları. Mən sizə bunu deyirəm. Mən sizə geniş, ən güclü hansıdır. Bəy, baxın, mən dəqiqli argument gətirirəm ki, baxın. Ən gücünün hansıdır, onu gətirin, mən çürüdüm. Bəy, gətirirəm də, çürütmürsünüz axı. Hansıdır, bəy?
Bak deyirəm ki, bəy, bir şey reallıqda var deyilsə, yoxdursa bir şey reallıqda, o xüsusiyyət haqqında, o şey haqqında biz danışa bilmərik. Belə bir nümunəniz varmı ki, burada yoxdur, burada yoxdur, reallıqda yoxdur. Amma biz onun haqqında danışırıq. Nə var? Bəy, dedim axı, bəy. Yad planetlər haqqında. Hayır, bəy, mən sizə dedim də, baxın, planetdə mövcuddur. Xüsusiyyətdən danışıq, biz ona xüsusiyyət verirəm. Yad planetlərdə belə bir xüsusiyyət var olduğunu iddia edirdilər ki, məsəl üçün, fiziki qanun nədir? Sən A nöqtəsindən B nöqtəsində getmək üçün sən bütün bu mərhələləri keçməlisən. Düzdür? Amma yad planetlərlə bağlı belə bir iddia ortaya sürmüşdülər ki, yad planetlərdə belə bir xüsusiyyət var. Onlar burada peyda olurlar. Bəlkə də siz də eşitmişsiniz onu. Bir də burada peyda ola bilirlər. Daha onlar bu orta prosesi keçə bilmirlər. Bu dünyada mövcud deyil belə bir şey. Bizim qavranışımızda belə bir şey mövcud deyil. İndi sual bundan ibarətdir. Bu haqda düşünən insanlara görə, bunun bu haqda düşünməyin özü, bunun varlığını sübut eləyir. Necə yəni ya burada var olurlar, ya başqa yerdə? Başa düşmədim sualı. Bir də təkrarlayıram. Bizim çox üzr istəyirəm. Məsələn, deyirsiniz ki, yolu qət edə bilmir. Ya burada olur, ya burada. Düzdür? Ve fiziki proses var. A nöqtəsindən B nöqtəsinə getmək üçün bir cisim bütün bu prosesi keçməlidir, nöqtələri keçməlidir. O nöqtələri, məsəl üçün, tullanmaqla da keçə bilər. Yenə də proses keçir. Aydın da. Ya sürətlə keçə bilər, ya asta keçə bilər. Fərqi yoxdur. Ya planetlərlə bağlı iddialardan biri bundan ibarətdir ki, onlar bir məkanda mövcud olurlar. Onlar itib başqa məkanda mövcud ola bilirlər. Bu bütün fiziki qanunlara, bizim bütün dünya görüşümüzə ziddir. Mövcud deyil belə bir şey. Aydındır. Mənim sualım bundan ibarətdir. Belə bir şey haqqında, belə bir xüsusiyyət haqqında danışmaq yad planetlərin mövcudluğunu sübut eləyir. Əgər bu sualda siz aydın sizə çatmadısa, bu sualdan da siz öz gətirdiyiniz misalı nə qədər absurd olduğunu... Başa düşdüm, baxın, çox üzr istəyirəm, yenə də deyirəm, sizin gətirdiyiniz məsələ, siz ya mənim argumentimi başa düşməmişsiniz, ya onu başa düşməmişsiniz ki, siz tam fərqli bir şeydən danışırsınız. Mən deyirəm ki, bəlkə getməkdə var. Var olmaq da var, yox olmaq da var. Biz bu xüsusiyyətlərdən danışıb belə bir xüsusiyyət. Xüsusiyyət getmək, gəlmək deyil, onlar feildir. Xüsusiyyət nədir? Burada itib, orada peyda olmaq. Xüsusiyyət budur. Bəy, baxın, itmək anlayışı var. Getmək, gəlmək feildir. Gələ bilmək, gələ bilmək xüsusiyyətdir. Bəy, bir anlayışı var ümumiyyətlə, ya yoxdur? Necə? İtmək anlayışı, qəfil nəyəsə itməsi var da. İtmək anlayışı, itmək deyil, baxın, işığı söndürdük, qəfil itdi, düzdür mü? İttim, itmir be, heç bir şey itmir. Cisim itmir. Heç bir şey bugün fizikanın gətirdiyi ən əsas şeylərdən biri odur ki, fizikada cisim itmir, o bir haldan başqa hala keçir. Bəli, onda kapalı sistemə aiddir, daha açıq sistemdə keçərli deyil bu, düzdür mü? Hardan bilirsiniz, bəli, keçərli deyil. Bəli, bu termodinamikanın qanunu deyə siz nə danışırsınız? Termodinamikanın ikinci qanunu da bu, bəy. Nədir ikinci qanun termodinamikanın? İtir maddə. Bəy, bu ancaq qapalı sistem üçün keçərlidir. Açıq sistem üçün bu keçmir. Açıq sistem nəyə deyirsiniz, bəy? Açıq sistem, məsələn, tutalım günəş sistemi. Günəş sistemində, deyim, izah edin mənə ki, termodinamikanı necə tətbiq edirsiniz orada? Günəş sistemində cisim itmir, bəy. İtir? Enerji azalmır. Enerji, bəy, bəy, enerji bir formadan digər formaya keçir. Bəy, itmir. Enerji itmir, sıfırlanır. Çünki biri... Güneş sisteminde enerji azalır ya yok güneş sisteminde. Azalmır, bəy. O bir formadan başka formaya keçir. Bəy, ya həqiqətən də... Fizikada enerji itməsi yoxdur. Enerji itmir. Qapalı sistemdə itmir enerji. Bəli. Açıq sistemdə içir amma. Bunu fizikin yanında deyilsə sizə gülər o. Bəy, fizikin yanında elə fiziklara baxaraq mən bunu sizə deyiləm də. Fizikin yanında deyilsə sizin... Yenə getdi. Getməyib set. Mən sizə eşidirəm. Bəy, set yenə getdi, çox üzr istəyirəm. Bəy, baxın. Getməyib, set getməyib. Məndə gedir, sizin görüntünüz donur qəfildən. Yəni, sizin səsiniz gəlir avtomat. Yəni, o vaxtda da sizin səsiniz gəlir. Amma sizin görüntünüz itirməndə. Bundan mənim setimdən, sizin setimizdəndir. Bəy, baxın, termodinamikanın ikinci qanunu, enerjinin saxlanması qanunu. Bu,
Ancaq və ancaq qapalı sistem üçün keçərli. Mən sizə deyirəm ki, açıq sistemdən misal gətirin. Siz günəş sistemini gətirirsiniz. Bəli. Mən də sizə deyirəm ki, günəş sistemində enerji itmir. Ad sizə quzu kəsin. Bəli, baxın. Günəşin enerji azdır ya, yox. Necə? Yenə getdi görüntü. Görürəm mən sizi, eşidirəm mən sizi. Bizdə görüntü getmir, siz davam edin. Günəşdə enerji itir ya, yox. Azalır ya, yox azalır. Azalır. Azalmaq başqa şeydir. Bəli, söhbət azalmaq itmək demək deyil. Bircə dəqiqə. Günəşin enerjisi azalıb hara gedir? Bəli, başqa bir enerji formasına keçir. Günəşin enerjisi formasına keçir. Çox üzr istəyirəm. Bəli, günəş sistemində qalır yoxsa gedir kənara? Hara gedir də bəli, itmir. Demək istədiyim odur ki, itmir. Biz nədən danışırıq? Mənim dediyim odur ki, itməməti harda itmir? Kainatın daxilində itmir də, düzdürmü? Fərqi yoxdur, hara istəyir getsin. İt bu şey yox olmur. Bəli, çox üzr istəyirəm. Bu kainatın daxilində itmir də. Bunun nə deyəlimsiz siz? Necə yəni kainatın daxilində itmir? Qalır orada. Kainat qapalı sistemdir, yox. Kainat qapalı sistemdir. Əhsən. Bu enerji kainatın içində qalır da, düzdürmü? Yəni qapalı sistemin, qapalı sistemin içində bu enerji itmir. Siz günəşi özünü siz misal gətirdiniz də, ay sizə quzu kəsin mən. Öz misal gətirmə sizə dedim ki, açıq sistemdən misal gətirin. Siz günəşdən misal gətirdiniz, indi öz gətirdiyinizi danırsınız. Mən sizə deyirəm ki, siz mənə bir açıq sistem göstərin. Deyin ki, bax, burada enerji itmir. Açıq sistem. Göstərə bilmirsinizsə, deyin ki, göstərə bilmirəm. Mən göstərirəm, sizin mövzudan xəbəriniz yoxdur. Necə göstərirsiniz, deyirsiniz günəş sistemi, sonra deyirsiniz ki, günəş sistemi qapalı sistemdir. Bəli, baxın, enerji günəş sistemindən azalırsa, azalırsa, başqa bir yerə getmiş ola bilər, amma günəş sisteminin özündə enerji sabit qala bilməz. Bəli, bu rusvayçı nöqtədə saxlayaq, keçək başqa mövzu. Bəli, rusvayçı nöqtə yox. Siz vallahi nə danışdığınızı bilmirsiniz. Yəni, mən bilmirəm. Əhsən, bu mövzuyə baxan, bu mövzuyə baxan adam var. Amma siz mənə cavab vermədiniz, ha? Tamam, bəli. Mən sizə deyirəm ki, biz özü də enerjidən danışmırıq, ha? Biz varlıqdan danışırıq. Bir cisimdən danışırıq. Varlıqdan, baxın, bəy, varlıqdan danışırıq. Bir cismin itməsi, söhbət enerjidən də getmir. Siz enerjiyə gətirdiniz. Bir cismin itməsi və o cismin başqa yerdə tapılması əgər bizim beynimizdə varsa, söhbət yad planetlərdən gedir. Ha? Bu xüsusiyyət onlarda var deyirlər. Bu yad planetlərin varlığını sübut edir yoxsa etmir? Bəli, siz ya həqiqətən mənə ələ salırsınız ya da doğrudan başa düşmürsünüz mövzuna. Mən demirəm, ey ki, bəli, müxtəlif xüsusiyyətləri birləşdirib bir yerə qoyuruqsa, o mütləq var. Mən deyirəm, dediyimiz xüsusiyyət var. Baxın, bəy, itmə xüsusiyyəti varmı? Yox olma xüsusiyyəti. Bəy, yoxdur da, insan görmədiyi şeyə deyir, itir. İcazə verin, mən gülüm. İnsan bir şeyi görə bilməyəndə deyir, itdi. Mən açarımı itirdim, mən pulumu itirdim, mən nə bilim nəyimi, itmək yoxdur ki o. Biz o itməkdən danışmırıq. Yad planetlərə də bu deyilir də, yəni gözdən itir, gətirdən. Gətirdən gələndir, bəy, qulaq asın. Siz qəbul elədiniz ki, sizin gətirdiyiniz argument absurddur. Bir şeyin əgər haqqında biz düşünürüksə, bil ki o şey var, bu absurddur. Keçin indi başqa sübuta. Başqa dəliliniz var Tanrı ilə bağlı. Həqiqətən deyirəm, bəy, mənə demişlər ki, rəyamnaat mənə debat eləməyin. Heç bir yoxdur. Yəni siz mənim dediyim məsələnin nə olduğunu hələ dərk eləyə bilməmsiniz. Biz özünü dərk eləmişsiniz bir cümləni. Ona görə əks sual çıxanda siz boş-boş danışmağa başlayırsınız. Özünüz özünüzü inkar edirsiniz. Deyirsiniz, günəş sistemində var. Sonra deyirsiniz ki, günəş sistemi qapalı sistemdir. Sonra deyirsiniz ki, bu qapalı sistemdir. Günəş sistemi qapalı sistemdir, harada dedim. Kainatı, bəy, dediniz ki, bəli, ay sağ ol, düz. Kainat sistemini ara bilmirsiniz hələ nə deyim? Vay, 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 vay. Hələ günəş sistemi ilə kainat nədir bilmirsiniz. Günəş sistemi kainata aiddir. Bəli, kainata aiddir, amma eyni şey deyil axı. Mən dedim eyni şeydir. Kainat əgər qapalıdırsa, kainat qapalıdırsa. Kainat kimdə qapalıdır? Qapalı sistem nədir, bəy? Bəli, qapalı sistem enerji daxil olub və çıxmayan bir şey, sistem. Demək, qapalı sistem, düzdür. Biz qapalı sistemdən danışırıq. Kainat qapalı sistemdir. Bəli. Kainatın içində, qapalı sistemin içində açıq bir sistem ola bilər.
Elbette ki, qalın sistemler, açıq sistemlerde enerji çıxır və daxil olur da. O, başqa bir sistemdə qalır enerji. Heç bir şey yok. İnsan bədəninin özündən misal gətirəm sizə. İnsan enerji tükənir və yatırıq yenidən toplayıda enerji daxil olur və çıxır. Bəy, tükənmədə o başqa hala formaya keçir. Abəy, enerji itmir, enerji başqa formaya keçir. Bu fizikanın ən əsas qanunudur. Enerji bir formadan başqa formaya keçir. Bəy, mən dediyim nədir? Açıq sistemin öz daxilində içir, gedir. Düzdür mü? Bəy, itmir. Abi, yoxa çıxmır. Enerji yoxa çıxmır. Biz enerjidən danışırıq. O enerji başqa yerə gedə bilər. Üzr istəyirəm. Bəy, üzr istəyirəm. Siz, bəy, üzr istəyirəm. O enerji başqa yerə gedə bilər. O enerji, məsəl üçün, tutalım ki, deyək ki, günəş sistemi açıq sistemdir, düzdür? Günəşin enerjisi çıxır günəşdən, düzdür? Enerji qapalı sistemdə itir, böyük kainat sistemində itir. Xeyr də. İtmir, düzdür? Amma açıq sistemdə itir də. Bəy, açıq sistemdən qapalı sistemdə qalır da, bu itmir, yox olmur bu enerji. Mənim dediyim nədir zaten, mən 2 saatdir sizə bunu izah edirəm də, deyirəm açıq sistemdən çıxır, artıq açıq sistemdə yoxdur, açıq sistemdən getdi, düzdür mü? Demək, başqa yerə gedir də, bəy, düzdür? Bəy, başqa yerdən danışmıram, faktiki olaraq orada yox olur da, gedir. Bəy, yox olmur, gedir o başqa yerə. Bir adam bir otaqdan çıxıb başqa yerə gedəndə adam yox olur. Otaqdan yox olur da, bəli, otaqda yox olur. Otaqda itmir də, bəy, itmir. O adam otaqda canlı, biz onu görə bilmirik. Mahit Bey, mənim dediyim, bu otaqdan kənara çıxsaq, olduğunuz otaqdan kənara çıxsaq, hələ də otaqda var olursunuz, yoxsa yox olursunuz? Otaqda yoxum, mən itmirəm, bəy, mən otaqda, mən o bir otaqdayım. Ay bəy, mən də onu izah edirəm, da ki, sizə deyirəm ki, mən ondan danışmıram. Enerji, açıq sistemdə yox olur, açıq sistemdə gedir, qapalı sistemdə gedir, açıq sistemdə gedir, itmir. Mənim də dediyim odur ki, sizin dediyiniz termodinamikanın ikinci qanunu var. Ha, bu ancaq qapalı sistem üçün keçərlidir. Tamam, sizə quzu kəsim mən. Gəlin indi bunu bir qapalı sistemə salaq. Əgər bu sizi məmnun eləyirsə, gəlin indi biz bunu bir qapalı sistemə salaq. Bir otağın içində, əgər yad planetli varsa, o bir yerdə otağın içində, bir yerdə itib, otağın digər bir yerində peyda ola bilir. Bu əslində, bu özü absurddur bunu müzakirə eləmək, çünki mən bunu misal olaraq gətirirəm. Bunun haqqında əgər biz danışırıqsa, bu, yəni istənilən bir şeyin haqqında danışmaq, istənilən bir xüsusiyyət haqqında danışmaq, onun varlığını sübut eləyə bilər, biz istənilən bir məsələ haqqında danışa bilərik. Ölən insanın dirilməsi. Siz deyərsiniz ki, dirilmə var, ölən insanın dirilməsi var. Dirilmə anlayışı var da, bəli, yoxdur. Anlayış var da, bəy. Axı, anlayış hardan gəlib? Ölən insan dirilir. Klinik ölümdən dirilən insan dirilir. Klinik ölüm görsünüz, bəy, şərt qoyursunuz. Siz onu çərçivəyə salırsınız. Klinik ölüm nədir? Ürək yanır, deyanmır, bəy. Yox, bəy. 10 il bundan qabaq ölən insanın qayıtması. Dirilməsi. Dirilmə var belə bir şey. Var belə bir şey. 10 il bundan qabaq ölmüş bir insanın dirilməsi var. 10 il... Ay Allah, mən sizə hələ söhbəti başa sala bilməmişəm. Bəy, deyirəm, dirilmə anlayışı var. Düzdür mü? Bəy, anlayış var da, bəy. Ay, sizə quzu kəsin. Anlayış var. Bəy, çox xəc, bir dəqiqə. Baxın, mən klinik ölüm keçirdim. Düzdür, 10 dəqiqə mənim ürəyim diyandı. Düzdür. Mən sonra ayıldım. Bu dirilmə deyə yox. Tamam. Dirilmədir bu. Bu dirilmədir, bəy. Tamam, bəy, bir dəqiqə. Bəli, mən siz deyirsiniz, demək istədiyiniz budur. Əgər biz bir xüsusiyyət haqqında danışırıqsa, bəli. Bu xüsusiyyət mütləq olmalıdır. Bəli, bəli. Düzdür. Siz hər şeyi yarada bilmək, sizin öz iddianızın özündə çürüktür. Hər şeyi yarada bilmək bir xüsusiyyətdir. Bəli. Bizim reallıqda yoxdur ki o. Bəs, mən nədən danışıram, deyirəm ki... Salma cavab verin, hə, ya, yox. Bəli, biz Allaha bir şeyi aid ediriksə, necə aiddiniz, necə qərara gəldik ki, bu xüsusiyyət Allaha aiddir? Bəy, baxın görün mən nə deyirəm. Deyirəm Allaha, baxın, ən primitiv bir şey. Allah əzəlidir. Bəy, hardan bilir? Bu iddiadır, bəy. Hardan bilirsiniz bunu? Bəy, əzəliyə argumentinə mən sizə dəlil gətirərəm. Ey bir şey Allahın əzəlidir. Bəy, onlarla siz bir saatdır mənə dəlil gətirərəm deyirsiniz. Siz ortaya iddia qoyursunuz. Baxın, bəy. İddia dəlil deyil. Özür istəyirəm, bəy. Baxın, İmam Qəzzalinin məşhur bir sözü var. Deyir ki, bir cahildən heç vaxt müzakirə eləmə, çünki kənardan baxan insan kimin daha cahil olduğunu sezə bilməz.
Sezə bilir be. Kənardan qalan insan sezə bilir kimin daha cahil olduğunu. Ben yarım saatte size bir tane meseleniz, yarım saatte 45 dakikadır siz hala bir tane basit felsefi meselen başa düşmemişsiniz. Ben hala da onun üzerinden gelirsin. Tamam, ve siz felsefi, siz ortaya iddia koyuyorsunuz. Siz deyirsiniz ki Allah her şeye kadirdi. Be, o mevzunu siz başa, vallahi başa düşmediniz be. Da bu uzatmağın adı yoxdur. Da başa söhbəti tuta bilmirsiniz. Dəsiz. İnşallah fəlsəfə savadımızı, fəlsəfə biliyimizi artırın. Siz mənim sualıma cavab vermirsiniz. Mən sizə deyirəm ki, bir xüsusiyyət, siz iddia ortaya qoyursunuz. Mən sizin iddianızdan ortaya çıxaraq, bəy, üzr istəyirəm də. Siz deyirsiniz ki, üzr istəyirəm, bəy. Gəlin mən sizə sadə bir dindən izah edeyim. Lap sadə bir dindən. Siz xüsusiyyəti götürüb, bir xüsusiyyəti götürüb. Cismin varlığına, cisim mi deyim, bir varlığın varlığını ispat eləməyə çalışırsınız. Baxın, siz nə eləməyə çalışırsınız? Baxın. Sözümü kəsməyin. Mən sizə sadə bir dindən izah etməyə çalışıram. Çox sadə. İnsanlar da qoy başa düşsünlər ki, sizin argumentasiyada problem nədir? Siz xüsusiyyəti götürürsünüz, bir xüsusiyyəti. O xüsusiyyətlə siz bir varlığın var olmağını sübut etməyə çalışırsınız. Demək, bəy, qulaq asırsınız mənə. Bəli, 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 qulağım üstədir, bəy. Siz bir xüsusiyyəti götürürsünüz, o xüsusiyyətdən bir varlığın var olmağını sübut edirsiniz. Bəli. Düzdür mən? Aha. Mən də sizə eyni şeyi izah edən, misal gətirəndə siz mənə xüsusiyyətin varlığını sübut kimi gətirirsiniz. Mən sizə deyirəm ki, baxın, biz varlıqdan danışırıq. Varlığı sübut etmək üçün biz xüsusiyyətdən istifadə edirik. Siz edirsiniz, ha? Siz bir varlıqdan danışırsınız, yaradıcı bir Allahdan danışırsınız, düzdür. Və o yaradıcı Allahı sübut etmək üçün siz onun xüsusiyyətini misal gətirirsiniz. Düzdür mü? Və deyirsiniz ki, bu xüsusiyyəti əgər biz biliriksə, demək, bu xüsusiyyətin bilməyimiz o varlığın var olmağını sübut eləyir. Düz mü anladım sizi? Mənim dediyim odur ki, bəy, biz olmayan bir xüsusiyyətdən, yəni yoxdur, belə bir şey yoxdur ümumiyyətlə. Bundan danışa bilərik mi biz ümumiyyətlə? Bəy, biz uydura bilərik. Uydura bilərik. Olmayan bir şeyi, olmayan bir şeyi uydurmaq mümkün deyil. Bəy, bu şey yoxsa necə uydururuq bunu? Uydurduğumuz şey, bəy, var olan xüsusiyyətlər üzərində olur. Var olan xüsusiyyətləri birləşdirib bir şey uydururuq biz. Olmayan bir şey uydurmuruq. Bu günə qədər təkər olan bir şey vardı, biz onu uydurduq. Ay bəy, təkər məsələsi deyil. Təkər nədir? Nədir dairəvi, bəy? Bəy, dairəvi o qədər şey var idi ki. Məsələn, nə vardı bəy? Dairəvi daşlar yox idi. Bəy, dairəvi daşın təkərdən gedir. Dairəvi daşdan getmir. Bəy, siz harada mən başa düşmürsünüz? Qoy mən deyim sizə, harada siz itirirsiniz məntiqi. Siz bir xüsusiyyəti götürürsünüz. Xüsusiyyətlə varlığı sübut etməyə çalışırsınız. Bəy, mən də onu deyirəm ki, bir xüsusiyyət edin. Nəsə, bu mövzunu, bəy, çox xayt edirəm. Bəy, bağlamırıq bu mövzunu. Siz misalı niyə gətirdiniz? Bu misalla siz Allahın varlığını sübut eləyəsiniz, düzdür? Allahın varlığı ilə bağlı dəlil gətirdiniz də mənə, düzdür? Ona görə gətirdiniz. Siz dediniz ki, mən deyirəm ki, bir xüsusiyyət yoxdur da. Bu iddiadır, bu başqa iddiadır. Bəy, bu başqa iddiadır. Mən sizin məntiqinizi izah edirəm. Görün, yanlış izah edirəmsə, siz mənə deyirsiniz ki, siz mənə başa düşmürsünüz. Görün, yanlış izah edirəmsə, düzəliş. Tamam, buyurun. Siz deyirsiniz ki, Allahın varlığını sübut eləmək üçün dəlil gətirirəm. Nədir dəlil? Aha. Əgər biz bir xüsusiyyətdən danışırıqsa, deməli o xüsusiyyətin varlığı, o xüsusiyyətin danışmağımız, o xüsusiyyət haqqında bilgimizin olması, o xüsusiyyət haqqında düşünməyimiz bəli. Həmin o varlığın varlığını sübut eləyir. Bəli, bəli. Düzdür? Yəni olmayan bir şeydən, olmayan bir xüsusiyyətdən biz danışa bilmərik. Bir şey yoxdursa ondan danışa bilmərik. Üzr istəyirəm. Demək, biz xüsusiyyəti götürüb, aydındır, o xüsusiyyət hər şey ola bilər. Məsəl üçün deyək ki, istənilən bir şeydə Allahla bağlı nə qədər şeylər yoxdur, Allah hər şeyi... Bəli, siz bu xüsusiyyəti götürürsünüz, bu xüsusiyyətin bilməyimiz, bu xüsusiyyət haqqında məlumatımızın olması
Hansı ki tamamilə bizim beynimizin məhsuludur bu. Bu xüsusiyyət haqqında bizim məlumatımızın olması sözümü kəsməyin. Bəli, mən qoy niyə mən yad planetlərdən misal gətirdim, onu sizə izah etməyə çalışıram. Siz xüsusiyyəti götürüb xüsusiyyətdən varlığın olmasını sübut etməyə çalışırsınız. Düzmü? Ya anlayıram sizi. Düzdür. Xüsusiyyətdən çıxıb varlığın yox, bəli, yanlış anlamışsınız. Baxın, xüsusiyyətdən çıxıb varlığı mən deyirəm ki, baxın, biz bir şeydən danışırıqsa baxın. Əzəli. Bu misalı niyə gətirdiniz? Allahın varlığına dəlil kimi gətirdiniz, da bəli. Baxın, mən deyirəm ki, dünyada ucu ayıq sürəyim patdırır. Yəni bir saata yaxındır ki, biz bir dənə söhbətin içində sizi başa sala bilmirəm mən. Biz bir xüsusiyyətdən danışırıqsa, baxın siz misal gətirirsiniz. Yad planetdə, düzdür, planet var. İki əli, iki ayağı olan varlıq var. Gözləri olan varlıq var. Biz bilmirik oradakılar necə ola bilər. Bircə dəqiqədə, bəy, mən sizin, baxın, necə göstərirlər bizə? Göstərdikləri iki əli, iki ayaqlı, iki gözlü varlıq. Yox, fərqli göstərirlər. Nəsə, mənası yoxdur bunu müzakirə etmək. Mənası göstərilən budur, göstərilən budur. Mən deyirəm. Fərqli formaları da var, mənası yoxdur bunu. Bir yad planetdir ki, deyir ya, yad planetdir. Buna ət belədiyimiz xüsusiyyətlərin hamısı gördüyümüz xüsusiyyətlərdir. Tamamilə doğrudur. Bu xüsusiyyətlər, bu xüsusiyyətlər onun var olmağını sübut eləyə bilir. Xeyr, hələ yox, mən ondan danışmıram. Bəy, mən onun var olmasını sübut eləyir demirəm. Demək, siz demək razılaşırsınız ki, bir xüsusiyyətin o, üzr istəyirəm də bəy, bilək ki, biz haradayıq. Siz razılaşırsınız ki, bir xüsusiyyətin olması... Bəli, varlığı sübut eləmir. Varlığını sübut eləmir. Eləmir, qətiyyən, yox. Bir şeyin her şeye qadir olması xüsusiyyəti insanın beyninin məhsuludur yoxsa kənardan insana ötürülən məhsuldur? Baxın, bəy, insan beyni necə çalışır? Kənar aləmlə reaksiya girir, düzdür və məlumatlar topluyor. Her şeye qadir olma məsələsi, əgər reallıqda, mən demirəm ki, bu Allahdır. Demirəm, bu insandır. Demirəm, bu İsa'dır, Zevs'dir, Poseidon'dur. Mən deyirəm ki, bu xüsusiyyət əgər var olmasaydı, biz bunun haqqında danışa bilməzdik. Çünki bu yoxdur. Beynimiz bunu, baxın, beynimiz bunu algılayıb, belə bir şeydən danışsa və yaxud əzəli olmaq, bir şey əzəlidir. Demirəm, bu Allahdır. Ümumiyyətdən əzəli olmaq. Bundan danışırıqsa, deməli, bu şey həqiqətən də mövcuddur ki, biz bundan danışırıq. Tamam. Demək, deyirsiniz ki, hər şeyə qadir olmaq xüsusiyyətindən əgər biz danışırıqsa, bəli. Bil ki, bu var ki, biz bundan danışırıq. Bəli, bu xüsusiyyət var. Bəli, bu xüsusiyyət var. Hardan bilirsiniz bu xüsusiyyət var? Bizim bəli, onun haqqında bu bizim beynimiz. Beyin, baxın, bəli. Başım üstündə siz nə deyirsiniz? Siz deyirsiniz ki, bizim beynimiz, mən təkrarlayıram sizin dediklərinizi ki, bilin bəli. Ki, mən sizi dinləyirəm. Siz deyirsiniz ki, bizim beynimiz ətraf aləmlə əlaqədar olduğu üçün bəli. Bu xüsusiyyət də ətraf aləmdə olduğu üçün aydındır, biz bu xüsusiyyəti qəbul etmişik. Aha. Aydındır. Bəli. Mən sizə deyirəm ki, bu informasiyanın bizim beynimizə gəlməsi ilə bağlı mən sizə sual verdim. Aha. Bu informasiya bizim beynimizə necə gəldi və biz bunun doğruluğunu necə əmin olduq? Çox gözəl sual. Çox gözəl sualdır. Mən sizə deyim, bu informasiya bizim beynimizə necə gəldi? Epistemologiyada ümumiyyətlə 3 cür dərk yolu var. Qərb epistemologiyasında 2 cürdür. Mən sizə İslam epistemologiyasından deyirəm də. Birincisi empirik dərkdir də, düzdür mü? Epistemologiyada empirik dərk nədir? Gözlə görürük, qulaqla eşidirik. İkinci əqli dərkdir, əqli dərk. Prosesləri görürük və onlar üzərində bir analiz edirik, bir nəticə gəlirik. Üçüncü epistemoloji, belə deyək, idrak, vəhyi idrakdır. Vəhyi idrak, biz hər şeyə qadir olmaq xüsusiyyətini oradan bilirik ki, peyğəmbərlər gəlib Allah tərəfindən, vəhyi gəlib peyğəmbərlərlə. Və o peyğəmbərlər bizə deyib ki, bu var, əksəqdir və biz belə şeyin olduğunu bilməyəcəyik deyəsə var. Çox gözəl, bəli, çox gözəl. Qadir olmaq bizim dünyada bildiyimiz bir şeydir. Mövcuddur. Bəli. İnsanlara xas etmək olar mı? Qadir olmağı? Bəli. Qadir olmağı bəli, niyə deyil? Bəli. Hər kəs, hər şeyə, hər şey sözü var mı bizim dilimizdə?
Mən bilirim onu deyəsiz siz. Mən bizə bunu bizə də gətirdim. Yox, mən bilirəm sizə gətirdim. Haqlı, haqlı İraqdır. Haqlı İraqdır. Sizin iradınız haqlı İraqdır. Mən bilirəm sizə gətirdim. Amma bunu hər şey qadır olmağı siz dediniz. Bax, mən deyirdim sizə əzəli olmaq, əzəli olmaq. Əzəli olmaq bu. Necə bə? Əzəli olmaq. Nədir əzəli olmaq? Birinci izahını verin. Əzəli olmaq başlanğıcı, bir şeyin başlanğıcının olmaması deməkdir əzəli olmaq. Aha, yani bu şey əzəlidir, başlanğıcı yoxdur. Bəli, bu bir şeyin başlanğıcının olması var bizim. Bəli, bəli, var. Demək, əgər bir şeyin başlanğıcının olması anlayışı varsa, aha, ona əks anlayışı gətirmək çox mu qeyri-adi vahşi tələb edilir? Əlbəttə çətin məsələdir ona gətirmək. Yox, əbəd. Bir şeyin başlanğıcının olmasının görmək. Bəli. Aydındır. Onun əzəli olmağı ilə bağlı. Mən demirəm, amma əzəli olan şeylər var. Mən ona demirəm. Söhbət yanaşmadan gedir. Nə əzəli olan bəy? Məsəl üçün, bəy, bircə dəqiqə. Məsəl üçün, real həyatda, aha, bizim dünyada, real həyatda sonsuzluq yoxdur. Aydındır. Infinity deyirlər ingilis. Dünyada yoxdur ya. Dünyada yoxdur, bəli. Mən də onu deyirəm də. Aha. İnsan ağlının görə biləcəyi, aha, nəticə gələ biləcəyi infinity, sonsuz deyilən bir şey yoxdur. Bəli. Amma onun haqqında danışırıq. Riyazi forması da var onun, düzdür? Bəli, bəs mən də deyirəm ki, baxın, əzəli və sonsuz olmaq, əbədi olmaq və yaxud məkanın sonsuzluğu var. Bunları biz, bəli, bunları biz empirik idrakla bilmirik, vəhyi idrakla bilirik bunları. Bəli, hardan bilirsiniz ki, o vəhyi idrak reallığı əks etdirir? Bu iddiadır. Sizin bəli, mən ki, rahatdır, sizə nə izah edirəm? Deyirəm bir şey, reallıqda yoxdursa, və biz ondan danışırıqsa, biz ondan danışırıqsa o şeydən. Deməli, o şey həqiqətən var. Burada olmasa belə var. Sonsuzluq işarəsi var. Ha, sonsuzluq işarəsi. Aha. Aha, riyazi işarə. Bəli, İnsanlar o işarəni görmək üçün, o onun haqqında danışmaq üçün. İnsanlar bəyəm, necə deyirlər, görüblər onu real həyatda. Ay bəy, siz nədən danışırsınız, mən nədən danışıram? Xüsusiyyət demədiniz, bəy, demədiniz ki, bütün xüsusiyyətləri insan beyni görür. Bəy, mən deyirəm ki, görür. Bax, siz məni başa düşmürsünüz də, mən sizə deyirəm ki, 3 cür vəhi var. 3 cür idrak var. Bəy, əzbərləmiş yox, siz başa düşmürsünüz. 3 cür idrak var deyirəm, empirik idrak. Mən bu stəkanı gördüm, varlığım, düzdür. Bəy, bunu müzakirə etmirik hələ. Siz bəy, əvvəl qulaq asın. Bəs onu deyirəm də, bir qulaq asın deyim. Baxın, bu stəkan empirik idrakdandır, düzdür. Baxıram, görürəm, qoydum bura. Bu stəkanın ya həm burada, həm o bir sotaqda olmayacağını əqli idrakla bilirəm, düzdür. Analizlərlə bilirəm. Yox, bəy, bu. Necə yəni ədri idrakla bilirsiniz? Bəy, mən bunu necə test edə bilərəm? Həm orada deyil, həm burada deyil. Mən onu deyirəm də, inkarı sübut eləmək mümkün olmur. Siz onu test edə bilmədiyiniz üçün... Bu əqli idrakdır, əqli idrakdır bu, bəy. Bəy, test edə bilsə, siz əgər onu test edə bilsəz, o alınsa, deyəcəksiniz ki, bəli, bu mümkündür. Test edə bilmədiyiniz üçün siz onu deyirsiniz ki, mümkün deyil. Okey, də test edə bilmirəm. Ağlım mənə deyir də ki, bu mümkün deyil, düzdür mü? Ağlım o informasiyanı hardan götürür? Bəy, ağıl təcrübədən götürür. Mən nə deyirəm? Bəy, mən başdan nə deyirəm? Deyirəm, əqli idrak. Odur ki, müşahidə edirik, analiz edirik. Bəli. Bəs mən də onu deyirəm də. Bir də var, vəhyi idrak. Baxın, mən deyirəm ki, mən bundan danışıramsa, bu var. Kim deyir də vəhyi idrak var? Bəy, onu kim deyir? Necə sübut eləyir? Siz deyirsiniz ki, vəhyi idrak var. Bu iddiadır. İcazə verin, yekunlaşdırın deyəcəm. Baxın, bunun varlığı, bu varsa, mən ümumiyyətlə, bu bir qanundur ki, biz bir şeydən, bir xüsusiyyətlə danışırıqsa, o var. Realdır. Bundan danışıramsa, mən bunu gördüyüm üçün danışıram. Bu getdi empirik idrak, düzdür mü? Bunun həm burada, həm orada olmayacağını bilirəmsə, bu olur əqli idrak, analiz elədim. Bir dənə də bundan danışıram, qaşıqdan. Bu nə empirik idrakda deyil, empirik idrakda. Nə də əqli idrakda deyil. Mən bunu baxıram ki, oy da bundan danışan ancaq dini kitablar, o peyğəmbərlər ki, gəlbək dini mətnlər. Bunlar iddia edirlər buna. Ha, okey, bu nə oldu? Vəhyi idrak. Bəy, vəhyi idrakın real olmağını əgər siz deyirsinizsə, biz biliriksə, sizin deməyiniz bu. Siz o qədər absurd şeylər səsləndirirsiniz. Siz deyirsiniz ki, əgər vəhyi idrak varsa, mən əgər siz doğru başa düşürəmsə, vəhyi idrak varsa, demək bu özü özünü, bu iddianın özü
Bunun sübutudur. Çünkü olmasaydı biz bunu bilmezdik. Ertelemiz ondan danışırız, o demeli var. Demeyin, mən size böyle bir sual vereyim. Aha. Bir nəfər o vaxtı 7-ci əsrdə gəlib desəydi ki, aha, bir nəfər, məsəl üçün Allah deyilən bir varlıq var. Hı-hı. Və bu varlıq, nə bilim, hər şeyi yaradıb, hər şeyi formalaşdırıb, hər şey, aha, bu xüsusiyyətləri ortaya qoymaq qeyri-adi bir şey deyil. Hər şeyə qadirdir. Çünki niyə bunu deyir? Çünki o fikirləşir ki, yalnız hər şeyə qadir ola bilən Allahın varlığı bütün suallara cavabdır. Mən əgər nəyi bilmirəmsə, bunu ondan əvvəl heç kim başa düşməmişdi. Onu, mənim bilmədiyim şeylərin hamısını o bilir. Niyə? Çünki o hər şeyə qadirdir. Bütün bunlar insan beyninin məhsuludur. Aydındır. Və vəhyin, siz deyirsiniz, vəhyi idrak var. O idrakı kim ortaya qoyub? Vəhyi idrakın, vəhyi idrakın doğru olmağa ayrı bir mövzudur. Dini, yox, varlığını siz iddia edirsiniz ki, dəlil gətirin. Vəhyi iddia nədir? Vəhyi iddia deyəndə mən nəyə nəzərdə tuturam? Bəh? Mən nə bilim, bəh, siz deyirsiniz də. Mən sizə misal çəkdim də, deyirəm, dini mətnlərdə peyğəmbərlər ki, gəlib deyib, ha, mən dini mətn gətirdim, baxın. Mən bu kitaba baxıram ki, Nahid bəy, aha, bu kitabda stəkandan da danışılır, stəkandan da. Həm ölü, həm diri ola bilməməkdən də danışılır. Baxıram ki, o empirik arqument də var burada, idrak da var, əqli idrak da var. A, baxıram da deyir ki, Allah əzəlidir. A, baxıram ki, buna empirikdə əzəli nədir? Demək, buna inanmaq olar. Demək, bu artıq sübutdur. Əgər orada deyirsə, Allah əzəlidir, demək, bu sübutdur. Bəy, ay oğlum, mən... Bəy, mən demirəm, mən sübutdur, ilahisi. Və sübut gətirin. Bəy, mən sizə niyə qulaq asıram bəs bayaq? Bəy, bəs mən deyirəm ki, sizə bu əzəli yoxdursa əgər, bu nə empiriklə, nə əqli ilə dərk olunmursa, bu, ne, bu, bundan necə danışırıq biz? Bəy, idrakdan başqa yolu var bunun. Bəy, bizim bildiyimiz, analiz etdiyimiz sonsuzluq işarəsi yoxdursa vəhy ilə gəlib o. Bəy, sonsuzluq işarəsi, baxın biz bir işarədən danışmırıq, xüsusiyyətdən danışırıq. İnsanlar sonsuzluqdan danışanda. Sonsuzluq var da, var. Metafizikada, metafizikada Allah sonsuzdur. Biz bunu vəhy idrakdan bilirik. Metafizika uşaq oyuncağı deyə bəy. Onu heç kim qəbul eləmir. Metafizikadır deyə bəy. Bunu iddia eləsən cidden gülərlər sən. Yəni bu qədər baxdım. Metafizikanı bir real heç kim qəbul eləmir. Ancaq dindarlardan başqa. Bəy, bugün metafizikanı, bugün dünyanın ən böyük filosofu Alvin Plantinga danışır metafizika haqqında. Bəy, siz hər şeyi şəxslərə gətirirsiniz. O danışırsa, mən sizə deyirəm ki, Oxford Universitetində riyaziyyat üzrə professor var. O adam İsa'nın Allah'ın oğlu olduğuna inanır. Adam Oxford Universitetində. Aha. Adam riyaziyyat üzrə professordur. Yəni ondan oyunusu yoxdur da. Aha. Amma adam inanır ki, dünyanın 6000 il yaşı var. Adam inanır ki, İsa Allah'ın oğludur. Və aha, Allah inanır ki, nə bilim, biz İsa'ya ibadət etməklə Allah bizim bütün günahlarımızı yuyur. Adam buna inanır. Nə olsun, o bunu çıxır, deyir, debatlara çıxır, məqalələr yazır, kitablar yazır. Bəy, o bunu deyir, deyir, biz bunu siz şəxslərə gətirməyin. Bəy, metafizika fəlsəfənin sahəsi, deyə yox. Bəy, siz bilirsiniz ki, filosofların 90-95%-dən çox ateistdir. Bunu kim deyir? Hansı statistikadadır? Çox xaçırma statistikanı göstərin mənə. Tamam, bəh, heç bir problem. Siz danışın, mənə statistikanı. Mənə bir filosof adı çəkin, ateist. Mən sizə statistikanı göstərirəm. Filosof adını niyə çəkin? Siz mənə filosof adları deyin ki, bunlar ateistlər. Bir cürə ki, bəy. O problem deyil. Neçə faiz dediniz, neçə faiz dediniz, üzr istəyirəm. 90%-dən çox, bəy. 90%-dən çox. Əlbəttə. Aha. Yaxşı, gözləyirəm. Mənə filosof adları deyin ki, ateistlər. Kategori atheist philosophers. Bey, sizə mən tonlarla, gəl bunu paylaşım bu səhifəni. Wikipedia, uzağa getmək lazım deyil, Wikipedia-ya girmək lazımdır. İcazənizlə, bu səhifəni... Wikipedia-nı siz ciddi mənbə kimi qəbul edirsiniz. Wikipedia elmi əsərlər yazmaq üçün ciddi mənbə deyil. Wikipedia ilk məlumat əldə etmək üçün... Çox xayt edirəm. Orada deyirsiniz ki, 90%-dən çox filosof, ateistdir, düzdür. Aha. Bu test necə həyata keçirilir? Bir də onu məzah edin. Bəy, çoxların arasında. Bəy, bu çox asan şeydir ki. Kimlərin arasında? Arasında? Yalnız ya, kiçik bir istəsi. Atheist. Nesə filosoflar soruşublar bunu, bəy? Sofort.
Ediblər bə, dindar filosoflardan soruşublar, sən ateistsən, bütün nə qədər tanınmış filosoflar var, sorğu göndəriblər onlara. Onların çox kiçik bir faizi deyib ki, biz Allahın varlığına və dinə inanırıq. Qalanlar ateistdir. Əlbəttə, bə. Yəni bu məşhur bir statistikadır. Bunu mən özümdən bilmirəm. Müasir dövrdə ateist deyə biləcəyimiz filosof yox dərəcəsindədir. Nə danışırsınız? Abəy, siz bu ateist, agnostik demirəm ha bə. Agnostik demirəm ha, ateist deyirəm, ateist. Ateist, mən də ateistdən danışıram bə. Ateist. Mən də nümunə çəkində ateist filosof kimdir? Bə, mən sizə dedim axı, gəlin istəyirsiniz, mən sizə linki paylaşım. Wikipedia-dan olan linki paylaşım. Bə, müasir filosoflardan kimləri tanıyırsınız? Necə bə? Müasir filosoflardan. Müasir filosoflardan ateist olan? Aha. Bə, deyirəm axı, mən sizə listi paylaşa bilərəm sizlə. Abi listeyin siz hələ metodologiyası necə olub, bunu necə çıxardıblar bu statistikada? Mən bu tapım sizə deyim də bəy. Mən də girim Wikipedia-da nə məlumat yazdım ki, filosofların 100% müsəlmandır. Atım ora, bu dəlil deyil axı bəy. Peer research. Ya da hansı saytda atım ona. Mən müasir filosoflardan hələ mən ateist olanım demirəm ha, yoxdur. Mümkündür var olsun, amma mən görməmişəm hələ. Necə 99% ateistdirlər, 90% üzrə. Demədim. 90% dediniz də? Aha. Aha, göstərin zəhmət olmasa mən görüm kimlərdə var. Bəy, listi göstərmək problem deyil, bəy. Dedim axı, listi mən sizə indi göstərə bilərəm. Neçə filosof adı var orada, bəy? Necə, bəy? Neçə filosof adı var statistikada? Bəy, o listə, bəy, Əlif Baynan, deyə çoxdur. Haradasa bir, bəlkə də bir yüzdən çoxdur. Adları ver baxım, ver adlarına bak. Haradır siz o? Scott Aykin, Timo Ariksein, Ajita Kasap Kambali, Mirza Fatali Axunduvu da salıblar, Tariq Ali, John Anderson, Peter Angels, Louis Antoni. D hərfinə baxın, D hərfinə. D hərfinə. Aha. Diana Davis, Alien de Botton. Daniel Dennett'ı tanıyırsınız? Kimi bey? Daniel Dennett. Burada statistikada adı var. Daniel, yox bəy. Nə qarışan statistikadır? Ay, bu başqadır. Ha, üzr istəyirəm, başqa statistikadır. Elə bildim satan statistikadır. Saratdız onu. Bəy, mən atmamışam. Heç yer, deyirəm, bu şeyin özündə paylaşa bilərəm. Videonun özündə paylaşa bilərəm. Ha, bəy, bu, budur. Sizə də görürüm. Baxın. Bəy, siz Azərbaycanca baxırsınız, ya, türkçə baxırsınız. Bəy, yox, bəy, o deyil. Bax, ingilisə baxaq, okey, gözləyin. Okey, budur. Kategori F is philosophers. Baxın məndə. Bəli, bəli, bəy, odur. Yəni siz Wikipedia, bəli, samballı bir mənbə deyil, amma ilkin məlumat üçün Wikipedia, Wikipedia-dan sadəcə elmi əsərlər yazmaq olmur. Kimsə ciddi qəbul eləmir. Siz Wikipedia-na gətirdiniz, elə bir şeyə saldınız ki, yəni Wikipedia-dan ümumiyyətlə heç bir doğru bir şey tapmaq olmur filan. Yəni, bəy, çox üzr istəyirəm. Burada birincisi, ateist filosofların adını qeyd edib. Burada 90% ateistdir deyə bir şey yox. Yox, mən demədim ki, oradadır. Bəy, o statistika Wikipedia-da yoxdur. Mən o statistikanı axtarıram, harada görmüşəm. Əlavə olaraq burada Friedrich Nietzsche-nin adı var. Bu Friedrich Nietzsche bəyəm ateist idi. Ateist deyildi, bəy? Yox, əlbəttə deist düşüncəliydi. Ateist olduğuna dair, Allahın yox olmasına dair, olmadığına dair nə kimi iddiası var Nietzsche-nin? Bilmirəm, bəy, bilmirəm. Yəni, bu çox əsassız bir... Buradan da mən baxaram başqalarına. Amma yəni, ola birincisi burdakılar ateist olsa bilir. Yəni, burada nə qədər vur tut 30 nəfər, 50, yəni, uzaq 50 nəfər adam var bu statistikada. Razıyam, bəy. Orada tam bütün siyahı olmaya bilər. Mən bu məlumatı yadında deyil, hansı məqalada oxumuşdum. Bununla bağlı bir çoxlarının, hətta səhv etmirəmsə, onun biyologları demişdilər, belə bir iddia var ki, biyologların. Yalnız 2-3 faizi, mən axtarıb taparam onu. Yalnız 2-3 faizi, mən bilmirdim siz mənə bu sualı verərsiniz, ona görə mən hazırlaşmamışdım ona. Yox, iddianı siz elədiniz deyə mən dedim. Yox, razıyam, iddianı mən elədim. Yalnız 2-3 faizi filosofların, necə deyərlər, dindardır. Allahın varlığına inanırlar, qalanlara inanmırlar. Yəni, bəy, bu çox aktiv iddiadır. Mən niyə görə Plantingan dedim, bəy? Siz deyirsiniz, metafizika boş şeydir, metafizika fəlsəfənin bir sahəsidir və Plantingan... Bəy, dindarlar üçün, bəy, sizin üçün, dindarlar üçün, inanılır insanlar üçündür. Plantingan bugün dindarlar üçün yox, ümumiyyətlə fəlsəfənin
Plantinga tanıyırsınız şimdi. Bey, ne alakası var Plantinga'nı tanıyırım yoksa yok. Ben siz bana bir ilmi mənbə deyin, ilmi mənbə. Evet, siz deyirsiniz metafizika boş şeydir. Mən de deyirəm ki, bugün dünyanın ən böyük filosofu metafizikadan danışır. Necə boş şeydir? Hey, mən de sizə deyirəm ki, dünyanın bugün ən möhtəbər universitetində çalışan professor Allah'ın oğlunun İsa olduğuna inanır. İlahi, siz məni başa çıkıyorsunuz. İsa'nın Allah'ın oğlu olması riyaziyata ait meseledir. Hey, ne olsun da deyirəm. Bu ben adam filosof da hem de. Bu adam öz ixtisasına ait olan meseleden danışır. Ve bu adam debatlara çıkır. Bu adam filosofdur. Bu adam profesördür. Bu adamın bütün məlumatlara çıkışı var. Bu adamın bütün elmi edebiyatlara çıkışı var. Ne olsun? Yine de. Veya ben tutamam deyim ki, eşitirsiniz. Tutamam ki, ben deyirəm ki, mesela şey, Dawkins daha doğrusu. Dawkins öz sahası üzrə mütəxəssisdir, düzdür. Biyoloji üzrə bəli. Bəli, biyoloji üzrə adam ispat edir ki, insanlar digər heyvan, digər canlıdan yaranıb. Bəli də, düz deyir də. Hədə, əlbəttə də, amma Allahın yaratdığının iddia olunmasını, Allah insanı insan kimi yaradır. Hep baxın, təkamül eləməsi hansı heyvandan təkamül keçməsi, o demək deyil ki, Allah eləməyib bunu. Bunu ne bir vaxt, yo, ben razıyam. O demek değil ki Allah eləməyib. Mən deyirəm Dawkins'i, mən dediğin qəbul edirəm da, təkamül nəzəriyyəsini qəbul edirəm mən, düzdür də. Təkamül nəzəriyyəsini qəbul edir, sizə sizə hörmətim artdı. Hapus et, mən öldürdüm. Ha, düzəldim də. Mən deyirəm Dawkins'in dediğin qəbul sahəsi üzrə, öz sahəsi üzrə. Dediğin qəbul edirəm də mən. Öyle yani razıyam da Allah yani buna ben çok seviyorum. Ben demirəm de ki bu boş şeydir. Siz ama deyirsiniz ki metafizika boş şeydir. Ve bugün ben deyim de fikrimin mənbəsi nədir? Bugün benim baktığım veya oxuduğum bütün elmi məqalələrdə məhz dinlə bağlı. Ateizm, deizm, ateizm nə bilim deyə ki teizm. Bununla bağlı benim baktığım bütün daha doğrusu okuduğum məqalələrdə, baktığım debatlarda, universitetler səviyyəsində təşkil olmuş debatlarda bu barədə ümumiyyətlə heç kim bunu ciddi qəbul etmir, metafizikanı. Niye ciddi qəbul etmir? Çünkü dəlil yok. Çünkü siz. Fizikanı, fiziki qanunlar var, düzdür. Fiziki qanunlar dəlillərlə çalışır. Aha. Siz dəlil yoxdursa, siz o metafizikanın dəlilsiz olarak bir şey ortaya koyursunuzsa, siz onun sübutunu inanc üzerinde qurursunuz. Bey, mən size yine de deyirəm de, sübut deyəndə, sizin etalonunuz nədir, necə bir sübut istəyirsiniz siz? Bey, mən sizə deyirəm ki, siz bir zəifindən başladınız, düzdür, dediniz ki, ən zəifi budur, düzdür, orada ilişkin başladınız. Oradan çıxa bilmədiniz. Bey, çıxabilmədim, yox, siz başa düşmədiniz söhbəti. Siz axı iddia ortaya koydunuz, o iddianı siz ispat edə bilmədiniz. Siz iddiaya... Siz iddianın heç başlangıcını başa düşmədiniz. Mən necə sübut edeyim onu sizə? Mən sizin fikirlərinizi təkrarladım siz üçün. Söhbəti yox, siz başa düşmüşsünüz söhbəti. Mən sizin fikrinizi... Xüsusiyyət var olmalıdır, onunla danışacaq. Siz deyirsiniz ki, yox olub var olma. Deyirəm, bunlar hamısı var da. Bəy... Deyirəm ki, o xüsusiyyətin var olmasını siz götürürsünüz. Aydındır. O deyirsiniz ki, bunu insan beyni uydura bilməz. Bəy, yenə ora qayıtmayaq. Çox xahiş edirəm. 2 saatlıq debatımız bizim. Sizin başa düşmədiyimiz bir mövzu üzərində yekunlaşdı. Və çox təəssüf ki, sizin ideologiyası olan aqnostizm haqqını hiç danışa bilmədik. Bəlkə də bu sizin bir taktik avızıydı ki, ümumiyyətlə keçə bilməyələ burada fırlada su da bilmirəm. Bilmirəm, ben deyirəm bilmirəm, deyirəm ola bilər. Ola bilər belə bir şey ki, yəni başa düşməmişsiniz. Ola bilər ki, özünüzü başa düşməmiş kimi göstərib, vaxt udasız, yəni bu da mümkündür. Çünki bu debatı ümumiyyətlə agnostizm hissəsini eləmək istəmirdiniz ümumiyyətlə. Nəsə bunu keçirəm. Bu başqa məsələ, keçə, okey, keçə, amma çox qısa xahiş edirəm. Mən, çünki 2 saatdır biz danışırıq. Siz dediniz ki, bərabər olmalıdır, düzdür? Bak. Ben yekunlaştırmazlar bir saatte. Ben demiştim bir saat, düzdür. Yani dediniz, ben size dedim ki tamam, onda 4 saat, 3 saat olsun.
Bir saat yarım bundan danışacağız. Bir saat bundan danışacağız. İki saat ondan. Ben size 3 saat demiştim. Siz dediniz 4 saat olsun. Ben dedim ona 1 saat 1 saat. Keçe din ve elime. Okey. Ben 15 dakika 20 dakika 1-2 argumentimizi deyin. Ben onlarla olan üzerinden danışacak. Argumenti yok. Ben size sual veririm. Din elimden ziddi zid değil. Din elimle zid değil elimle. Bəli, bəli. Okey. İndi əvvəlcə mən çox xahiş edirəm sualı aydınlaşdırın mənim üçün. Din deyəndə nəyi nəzərdə tutursunuz? Elm deyəndə nəyi nəzərdə tutursunuz? Çox gözəl. Din insanın inancı. İnsanın Allaha inancı və yaradılışla bağlı, daha doğrusu təbiətlə bağlı bütün izahların hər şeyin yaradılışla izahı. Hansı izahı deyirsiniz? Bütün cəmiyyət. Müslümanların izahı hansını deyirsiniz? Dindən, siz sual, dini sual verdiniz. Din nədir? Mən burada durub hinduizmin elmin bir dolu olmamasından danışmayacağım da, düzdür mü? Din deyəndə İslamı nəzərdə tutursun, düzdür mü? Okey, onda elm deyəndə nəyə nəzərdə tutursun, onda deyin. Elm deyəndə təbiəti öyrənmək üçün, ətraf aləmi öyrənmək üçün. Yəni fən, pozitiv elmlər. Ətraf aləmi öyrənmək üçün əlimizdə olan vasitə. Bildim də, yəni pozitiv elmlər nəzərdə tuturuq da, ədəbiyyatı, fəlsəfəni nəzərdə tutmuruq. Yox, ədəbiyyat, fəlsəfə bunların özünün də öyrənməsi üçün elmi metodlardan istifadə etmək olur. Amma razıyam ki, biz təbii elmlər, təbiət elmlərində... Pozitivist elmlərdə, yəni laboratoriyada test oluna bilən elmlərdən, okey mi? Söhbət təksə laboratoriyadan getmir, müşahidələrlə. Müşahidələrlə, başa düşdüm. İndi bir də bir şey soruşum sizdən. Burada elm deyəndə biz, elm bilirsiniz də, elmdə əsas 3 şey var da, hipotez var, nəzəriyyə var, qanun var. Bu zid düşür deyəndə hansının zid düşməsin deyirsiniz? Hipotezin, nəzəriyyənin yoxsa qanunun? Bəy, hipotezə elm deyil. Elmin bir hissəsi hipotez. Elm hipotezlə başlayır. Bəy, hipotez olmasa nəzəriyyə ola bilməz. Mümkün də olur. Bir şeyin elm olması üçün o son mərhələyə gəlməlidir. Bildim, biz elmin gələn prosesindən başlayır. Bütün qanunlar hipotezlə başlayır, sonra nəzəriyyə halına gəlir. Başlayanda hipotezə elmdir. Elmin bir elmin metodologiyanın bir hissəsidir, hipotezə. Metodologiyanın bir hissəsidir. Mən də soruşam sizdən, bu üç tanəsindən hansını deyirsiniz İslamla ziddə? Hipotez, nəzəriyyə, qanun. Mən elmdən danışıram. Elimdən, siz söz oyunu oynamayın. Mən elimdən danışıram. Hipoteza elm deyil. Hipoteza elm olması üçün, onu elm kimi qəbul etməsi üçün. Bəli, elmin metodologiyasına daxildir, daxil deyil hipotez. Biz metodologiyadan nələ danışmırıq. Elmin metodologiyası elmə aid deyil. Bəli, elmə çox şahiddir. Siz niyə söz oyunu oynayırsınız? Mən də sizdən soruşuram ki, bəy, İslamla zidd olan hipotezdir, nəzəriyyədir yoxsa qanundur? Elm özü ki var, elmi iddialar, elmi sübutlar, elmi dəlillər, bunların özü. Bəy, dirəşəndə çox belə söz oynayırsınız dəyişən. Mənim sualım sizə konkret deyə, İslam hipotezlə ziddiyyət təşkil edir, nəzəriyyə ya qanunla, hansı ilə? Çox mənasız sual verdiyiniz üçün belə vəziyyət yaranır. Siz deyirsiniz, elmə izah verdiniz. Mənasız sual verin. İmkan verin, bu sözümü davam edeyim də. Siz elmə 3 izah verdiniz. Dediniz ki, hipoteza, sizə görə hipoteza elmdir. Hipoteza elmi nəticəyə gəlmək üçün başlanğıc bir nöqtədir. Mən də onu deyəm, hipotezlə başlayır, nəzəriyyə ilə davam edir, qanun hal alır da, düzdür mü? Almaya da bilər qanun hal. Almaya da bilər, nəzəriyyə olmaya da bilər. Amma istənəndə hipotezanın olması elm demək deyil. Bəy, metodologiya mərhələdə gedir də, bəy. Sualı belə qoyum, bəlkə başa düşdünüz mənim. Bir hipoteza. Nəzəriyyədən keçməyəndən sonra. Getdi. O hipotez olaraq qalır da, bəy. Hipotez olaraq qalır da, bəli. Bəli, o elmdir. Amma nəzəriyyə halına keçmir, da ciddi qəbul olunmur, getdi. Bəli, o elmdir. Bəy, elmin bir hissəsidir də, keçə bilmədi qaldı. Nəsə, tamam bəy, tamam.
Yəni siz elmi metodologiyanın bir parçasını elmdən qəbul eləmirsinizsə, bu çox gülməli bir şeydir. Bəy, elm deyirəm, son nəticəni deyirəm. Son mən sizə ağzımla deyirəm ki, son nəticə onda ancaq qanunları nəzərdə tutursunuz. Qanunlar, iddialar, elmin iddiaları, elmin qanunları. Bəy, çox üzr istəyirəm. Bir dəqiqə bəy, elmi iddia deyəndə elmi iddia reallıq olmaya da bilər, həqiqət olmaya da bilər. O elmi sayılmır da bəy o. Olur hipotezdə. Mən elmi iddiadan danışıram. Elmi onda belə deyək də, elmi iddia dediyimiz şey mütləq həqiqətdir, düzdür? Mütləq həqiqət yoxdur bəy. Elmdə mütləq həqiqət yoxdur. Yanlış ola bilər. Əlbəttə ola bilər. Bəs salamda da bəs nəyində olasın eləyirik biz burada? Bəy, hipoteza yanlış olanda elmə çevirir. Onu elm kimi heç kim qəbul eləmir. Yanlış olanda da, yanlış Əli. Olandan sonra keçmək. Ama hipotez da olarak kalır da bəy. Hipotez olarak kalır da, mən deyirəm bir elmi metodologiyasına. Okey, mən sizin sualım. Söz oyunu oynamıram. Mən burada müzakirə edirəm. Sualım konkretdir. İslam hipotezlərlə ziddiyyət təşkil edir, nəzəriyyələrlə ya qanunlarla? Bəy, elmə nə tərif verdim? Necə? Elmin tərifini bir deyin elə. Elm nə deyirsiniz? Elm nədir? Okey, mən sizə izah edeyim. Elm, ümumilikdə bilmək deməkdir. Hı-hı. Ərəb sözüdür elm. İlmi. Bilmək bizim deməkdir. Ədəbiyyatda elmdir, fəlsəfədə elmdir, bizim ilahiyyatda elmdir, metafizikada elmdir. Hamısı bizim elmdir. Azərbaycan dilində də, baxın, Azərbaycan dilində də həmçinin elmin iki mənası var. Bir ümumi mənası, ümumi mənası, ədəbiyyat. Bir də İngilis dilində science sözü var, ha, science. Pozitivist elmlər, yəni nə? Müşahidə və test oluna bilinən məsələlər. Bəli, bəli, bəli. Mən ondan danışıram. Əhsən. Amma bunun orijinalı da bizim dildə fəndir. İki n-lə fən. Elm başqa şeydir, fən başqa şeydir. Mən də sizə deyirəm ki, bəy, baxın. Mən bunun iddiasını eləmərəm, bəy. Çünki mənim Azərbaycan dilim o qədər güclü deyil. Mən sizə deyim fən nədir, nə bilim, elm nədir filan. Əsas odur ki, biz bildik ki, söhbət nədən gedir. Düzdür. Mən başa düşdüm, sizə bəy, bildim. Yaxşı, deyək ki, hipotezanı qəbul eləmədiniz siz. Attıq, hipoteza getdi. Hipoteza getdi. Getdi. Milyardlardan hipoteza ola bilər. Yəni biz onu niyə müzakirə edirik? Qaldı iki şey, nəzəriyyə və qanun, düzdür mü? Mən sual verirəm, İslam hansına ziddiyyət təşkil edir? Nəzəriyyə və qanun. Eləm, gəlin belə başlayaq. Razı deyilsinizsə, öz etirazınızı eləyərsiniz. Mənim sualım çok konkret deyə sizə. Elimdə iki şey var. Mənasız sual verirsiniz, onu sizə izah edəcəm. Elimdə ya nəzəriyyə var, ya qanun var, düzdür mü? Üçüncü bir şey varsa deyin, onu da əlavə edeyim. Nədir üçüncü bir şey? Nəzəriyyə və qanunlarında. İcazı verirsiniz, mən deyim. Siz sualıma cavab vermişsiniz axı məni. Mən cavab verirəm de, icazı verirsiniz, mən cavab verirəm. Tamam, buyurun onda. Cavab verirsiniz, buyurun. Pozitiv elm bizim ətraf aləmimizi öyrənmək üçün bir vasitədir. Aydındır. Bəli, bəli, bəli. Demək, buna alternativ din var. İslamdır, xristianlıqdır, nə bilim, digər dinlər var ki, yaradılışla bağlı olan izahatlara və ya deyək ki, təbii hadisələrlə bağlı, nə bilim, coğrafi hadisələrlə bağlı, nə bilim, kosmoloji hadisələrlə bağlı olan hadisələrə izahlar verirlər. Aydındır. Bu izahların elmi izahı var, bu izahların dini izahı var. Aydındır. Bəli. Mən sizə deyirəm ki, siz o qədər çürükçüsünüz, söz oyunu oynuyorsunuz. Bəli. Mən sizə deyirəm ki, biz yaradılışla bağlı, ətraf aləmlə bağlı məhz elmi yanaşmalar var. Aydındır. Elmi iddialar, elmi yanaşmalar, elmi sübutlar, elmi tapıntılar var. Elmin gəldiyi nəticələr var. Bir də dinin iddiaları var. Aydındır. Pozitiv elm qurulub dəlillər üzərində. Aydındır. Amma dini yanaşmalar qurulub iddialar üzərində. Mən sizə deyirəm ki, siz bunlar arasında mən sizə düz hərflərinə qədər xırdaladım. Siz götürürsünüz məsələni, siz aparırsınız başqa bir çərçivəyə salırsınız. Bu sözümün fikrimi tamamlayayım. Siz götürürsünüz məsələni, siz aparırsınız bir çərçivəyə salırsınız söz oyunu oynamaq üçün. Bu nəzəriyyə ilə ziddiyyət təşkil edir,
Yoxsa bu nəticə ilə ziddiyyət təşkil edir. Mən sizə deyirəm ki, elm ümumiyyətlə bizim ətraf aləmimizdə baş verənləri öyrənmək üçün bir vasitədir. Bəli, onu başa düşdüm mən. Başa düşürsünüz, sən də sualıma cavab verin. Elmdə qanun var, nəzəriyyə var, düzdürmü? Bəy, bunun mən biz bunları müzakirə etmirik. Biz deyirik ki, yaradılış var ya yox. Elmdə qanun var, nəzəriyyə var, düzdür? Əlbəttə var. Onda elm dinə ziddi deyəndə ikisinə də ziddi, nəzəriyyə də ziddi, qanuna da ziddi, düzdürmü? Əlbəttə. İzahlara bir dənə onlar izahlarla dini izahlar ziddi. Mənə İslamla hansısa elmi qanunun, nəzəriyyənin yox ha, qanunun zidd düşdüyünü göstərin zəhmət olmasa. Bəy, günəş palçıqlı suda batır. Hansı ayda keçir günəş palçıqlı suda batmağı? Bilmirsiniz hansı ayda keçir? Bəy, Kəhf surəsini deyirsiniz. Bilirsinizsə niyə sual verirsiniz? Baxın, ayəni oxumusunuz siz? Ayəni 3-4 dildə oxumuşam. Bəli, Qarabəy ilə Qaraqan fərqini bilirsiniz? Nəylə? Qarabəy ilə Toğrı bəy ilə Toğrı qanın fərqini bilirsiniz? Başa düşmədim. Bəy, bu iddiaya, bu iddiaya. Balaca uşaq güləri, siz nə danışırsınız? İslamda, Quranda günəş palçıqlı suyun içində batır, suyun içində girir. Bircə dəqiqə bəy. Mən ayəni dəqiq oxuyum siz üçün. Nəyə? Tərcümədən oxumusunuz? Bircə dəqiqə mən ayəni dəqiq oxuyum. Yox, bəy, orijinaldan oxumuşam. Çünki Allah Quranda yazır ki... Kəhf 86 olmalıdır, səhv eləmirəm sizə gör. Kəhf 86... Səhv eləmirəm, təcər, ola bilər yanılam yadımdan çıxıb. Məşin batdığı yerə gəlib, çatanda onu palçıqlı bir gölməçədə batan gördü. İndi bunu ingilis yox. Orada batmış görəndə hansı söz keçir, Naik Bey? Bircə dəqiqə də, bəy, bəy, bircə dəqiqə. Zəhmət olmasa ərəbcəsinə baxın. Ərəbcədə elə var burada. Kəf. Nə deyil orada, batmaq sözü nədir ərəbcə? Bircə dəqiqə, bəy. Əştad 5. Kəhf 86. Əştad until it reaches the setting point of the sun, which appeared to him to be setting in a spring of murky water, where he found some people. Birinci, günəşin batdığı yerə gəlmək olur, bəy. Orada nə sözü keçir, bəy, günəşin batdığı yer deyəndə? Bircə dəqiqə gəlin, deyim. Mən tərcüməni sizə elə tərcümələr göstərirəm ki, çox fərqli. Mən dediyimi göstərirəm. Mən sizə çox xahiş edirəm, bəy, mənə ərəbcə nə keçir orada göstərin. Günəşin batdığı yerə gəldi, çatdı, nə deyilir? Mağribəş, düzdür mü? Necə? Mağribəş. Give setting the place. Bəlağa, Mağribə, bəy. Mağribə nə deməkdir? Günəşin batdığı. Bəy, Məğribə ən qərb deməkdir, ən qərb. Məsələn, Azərbaycanın ən qərbi haradır? Bəy, qərb sözü hardan yaranıb? Baxın, bəy, çox üzvü, qərb sözü ilə, bax, o Qarabə sözü var. Günəşin qrubundan yaranıb da, bəy. Qrub nə deməkdir? Bir dənə mən qrub sözünü izah eləyin. Bəy, günəşin batdığı yerə ərəbcə qrub deyilir. Günəş qrub edib, batıb. Bəy, çünki insanlar onu belə görürlər. Bəy, bilmirsinizsə, baxın, özünüzü gülünç vəziyyətə qoymayın. Bəy, Qarabə, baxın, suyun içinə girmək var. Ha, baxın, mən sizə izah edirəm ayəni. Suyun içinə girib batmağa ərəb dilində deyirlər, toğriqə, qərq olmaq var. Bizim dildə qərq oldu. Qərq oldu. Etmişsiniz? Bu hətta Bəqərə surəsində bir cəmiyə də aid olunur ərəb dilində ki, qərq oldu. Toğriqə. Günəşə deyilir ki, toğribə, bina, qürub etdi. Yəni, nə oldu? Gözdən itdi. Qürub etmək, gözdən itməsi deməkdir günəşin. Bu, toğribə ilə toğriqəni çox xahiş eləmək. Bəy, mən sizin vallahi bu qədər gülün söhbətdə eləcəyimi bilsəydiniz, mən bilsəydim, yəni vallahi bu qədər vaxtım eyfim gəlməzdi mənim. Yəni, uşaq söhbətdə eləmək, ciddi argument varsa qoyun ortaya. Estağfurullah. O şey iman gətirdiniz deyəsən, estağfurullah. Bəy, ərəb dilini bilmirsinizsə, baxın, məsələni araşdırmamısınızsa, vallahi... Hey! Bircə dəqiqə, üzr istəyirəm. Bu şeylərin mənə bir samballı Azərbaycan dilinə, ingilis dilinə tərcümə eləyən Quran deyin. Bəy, mənə maraqlı deyil, mən ərəb dilindən baxıram ona.
Lüğətlə baxıram. Ərəbcə bilirsiniz də əzbər. Lüğətlə bilə baxıram mən. Aha, lüğətlə baxıram. Lüğətlə mən hansı lüğətdən baxırsınız? Mən girib baxıram ki, lüğətdə. Girib baxıram ki, toğri qənədir, toğri qəqınla, toğri bənədir. Mən bunların fərqinə baxıram girib. Siz əgər buna baxmamısınızsa, bu hardan girib baxırsınız? Verin mən qoy mən də baxım da. Deyirəm bəy, toğri qə, toğri qə. Bir dənə telefonumu əvvəl zəhmət olmasın. Mən sizə ayə deyim, girin baxın orada zəhmət olmasa, göstərəcəm sizə. Ey, batmaq sözü deyirsiniz ki, hə, tamam, deyin ayəni. Bir dəqiqə, bir dəqiqə, bir dənə onlara deyir. Çox xahiş edirəm, bir dəqiqə üzr istəyirəm. Onlara da nöqtəzə girin. Mən sizə o ayəni göstərim, girin ərəbcəsindən özünüz baxın da. Yəni sonra deyərsiniz ki, deyə mən yalan deyir. Girdin? Axtar içində günəş yaz. Bizə dəqiqə nahitlə üzr istəyirəm. Bir dənə o tapım ayağını göstərirəm sizə. Tapdım. Aa, yaşa. Deməli, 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 deməli. Deməli bəy, Ərəf surəsi 64-də açın zəhmət olmasa. Hansı bəy? Ərəf surəsi 64. Arab yazılır. Ərəf fınla. Ərəf. Mənə ingiliscə deyin də bəy onu. Ərəf. Al intihar. Qadir. Anfal Ərəf. Aha. Neçənci ayə? 64-də açın zəhmət olmasa. 64. Aha. Aha, ayədə nə deyir? Him, so we saved him and those with him in the ark and drawn those who rejected. İndi mən bunu Azərbaycan dilində deyir ki, onlar yalancı hesab elədilər. Hı-hı. Biz onu və onunla birlikdə olanları gəmidən xilas elədik. Ailələrimizi yalan hesab edənləri isə suya batırdıq. Doğru suya batıraraq öldürdülər. Suya bəy, burada başqa mənada deyir bəy. Burada batırıb öldürmək var. Suya batırıb öldürdük, suda qərq elədik. Bəli, öldürdüksəz ayda keçmir. Suya siz bu məntiqlə çıxış elib deyirsiniz ki, ərəb dilində belədir. Siz ərəbcə danışa bilirsiniz? Bəy, ayədə batırdıq sözünə keçin. Baxın. Bəy, batırıb öldürmək. Bəy, yaxşı ki elə girib baxdım ona. Batırıb öldürmək. Bəy, orada baxın, ərəbcə öldürmək sözü qatələdir. Qatələ. Öldürmək başqa. Suda batırıb, suda günəşi bəyəm. Suda batırmaqla adamı suya batırmaq eynidir. Bəy, gəmini batırdı. Gəmini batırdı. Bəy, tərcüməni oxuyuram siz üçün. Bəy, rejected him, so we saved him and ark and drawn those. Bəy, deyir ki, onları isə digərlərini batırdıq. Bu bizim, kim bizim inancımıza inanmırdı. İngiliscə oxuyuram, bəs siz üçün. Bəy, rejected him. So we saved him and those with him in the ark and drawn those who rejected our signs. Onları, hansı ki, sözü deyin, hansı sözdür? Our vessels denied. Bax burada deyir bəy. Ləzina. Ləzina nədir? Nə? Ləzina. Əl-ləzina. Üzr istəyirəm. Nə? Əl-ləzina. Əl-ləzina. Ləzina. Ləzina dalıcan nədir o? Ləzina dalıcan nədir? Onun videosu yok da mı? Görüntüsü yok da mı? Size de getir görüntüsü yoksa. Şimdi ben de ne görünme? Ya ben de bunu da çöker arkada da. Ben de arkada da baktım. Doğru lan. Mən görüntüsü bir dənə mən qaldım.
Eşidirsiniz məni? Bəli, bəli, bəli. Səsiniz gəlmir. İndi gəlmir. Bir dəqiqə. Gəlir. Bir danışın. Dostlar, siz Ziya Bey eşidirsiniz. Bey danışın bir. Siz Ziya Bey eşidirsiniz dostlar. Eşidirsiniz. Ve ben sizi eşitmiyorum. Bir dakika. Eşidirik. Gelir. Nece olur ki? Gelir sesim. Bir dakika. Ha, bey danışın indi. Eşitirsiniz. İndi eşitirəm bey. Ha, okey. Bey, baxın. Ayəni oxuyun, heç də uzağa getməyin. Mənə göndərdiyiniz ayəni oxuyun. Ayədə nə deyir? Orada gəmi sözünü mənə göstərin. Gəmi sözünü bir dəqiqə gün ayı. Bey, siz özünüzü elə aparırdınız. Güya siz ərəb dilini təhkil bilirsiniz. Mən sizə dedim axı mən lüğətdən oxuyuram ayələri. Lüğətdən, lüğətə baxıram. Oxuyun, oxuyun, lüğətdən oxuyun. Baxın, bəy, mən lüğətdən oxuyuram heç olmasa bilirəm siz. Oxuyun da kadar... bəy, lüğətdən oxuyun mənə göndərdiyiniz ayəni. Orada gəmi sözünü mənə göstərin. Doğru istəyirəm bəy. Xahiş edirəm bir qulaq asın mənə zəhmət olmasa. Burada o qədər absurd sözlər danışırsınız ki, və çətin vəziyyətə düşəndə də, çətin vəziyyətə düşəndə də çıxmağa çalışırsınız. Baxın, ayədə deyir ki, ayədə deyir ki, onları batırdıq. Bey, deyirdiniz gəmidən danışır. Ay, Nahid bəy, burada gəmidə onunla birlikdə olanları bir dəqiqə. Gəmidə bir dəqiqə. Açın lüğəti bey, açın lüğəti baxın. Baxıram, baxıram, baxıram. Bir dəqiqə, xahiş edirəm, zəhmət olmasa gözləyin. Gəlin, gəlin. Ses yoktu burada. Canlıda ses yok. Canlıda ses yok. Yoktu. Çıkıp gidecek ya. Bey aktarmayın. Mənası yoktu. Bey onları da. Orada gemi yoktu. Var. Yoktu. Onları batırdı. Onları batırdı. Onları demir. Ellevine nedir bey? Ellevine. Filfulqi. Bir dakika. Ellevine yani o şəxslər. Ha, sağ olun bey. Daha ne deyim ben? Bəs ellevine'den sonra ne deyir? Ne deyir? Batırdıq da. Ay bey siz ne danışsınız? Bir dakika. Çok fayda edelim. Gəmidi. Bir dakika. Sözlerin üstünde göstereceğiz. Gözü. Ve agrak ne? Hadi. Filfulgi de. Var da burada bey. Filfulgi ne der dilinde? Bey. O ayeni okuyun tercüme edin. Diyor ki. Yok gözü de. Bir dakika hayır şeyim. Der onlar onu inkar ettiler. Yalancı saydılar. Biz de onu ve onunla beraber olanları. Evet. Gəmidən xilas etdik. Bəli. Düzdür mü? Bəli. Ayətlərimizi yalanlayanları da suda batırdıq. Bəli. Yəni batırıb öldürdük. Bunu batmaqla günəşin batmağı eynidir. Abi suda batmaqdan söhbət gedir burada. Suyu bəli, suda batmaq. Batırıb ölmək. Bəli. Sizin dediyiniz bu söz eşidirsiniz. Bəli, vallahi deyirəm. Bax, çox üzr istəyirəm bəli. Ben həqiqətən artıq birinci mən, siz mən artıq hədalətləşirəm Nahid bəy. Vallahi mən hədalətləşirəm artıq bu dəstə ilə danışmaqdan. Əzə bilirsiniz, yaxşı edirsiniz. Mən sizə deyirəm. Balada uzaq söhbət edirsiniz. Sizə qara bəylə qara bəy, qara bəylə qara bəy tam təsdiq edirdi. Orada gəminin batmağından söhbət gedirdi. Bəy, orada keçən qara bəy nə deməkdi? Deyirəm gəminin batmağından söhbət gedirdi orada. Hə yoxsa yoxdur onu deyin. Ayə nə deyir? Deyir ki, onu və yanında olanları gəmidən xilas elədi. Siz dediniz ki, mən bunu deyəndə ki, onları batırdım. Siz mənə irad bildirdiniz ki, gəminin batmağından söhbət gedir. Bəy, lap
Topun bat, telefonun batmağından danışırıq. Ayədə nə deyir? Günəşin batmağı başqadır. İnsanın batıb ölməsi başqadır. Bəy, ərəb dilində ölmək qatələdir, qatələ. Ölmək başqa, batıb suda boğulub ölmək başqa. Ərəb dilində başqa sözlər. Ərəb dilində başqa sözlər istifadə olunur, batıb ölməklə ki, ölməkdə. Boğulmaq var da, bəy, Azərbaycan dilində də başqa sözlər istifadə olunur da. Bəy, qorəqə, qorəqə, suyun içində batmaq deməkdə ərəb dilində. Boğulmaq nədir ərəbcə? Ay kişi, ölmək niyə var. Bu, bəy, niyə qəbul edə bilmirsiniz ki? Sizin ən güclü yerinizdən sizi sıxıram da mən, icazə verin. Ölmək var, bir də boğulmaq var. Aydındır. Azərbaycan bəy, dilində də bu fərq var da. Bəy, boğulmaq ayrı şeydir, ölmək ayrı şeydir. Burada nə deyir? Burada batırdıq deyir, suya yəni, batırdıq. Hədə, suda niyə batırıb, çıxardıb, qoyub kənara? İsladıb suda, niyə batırıb suya? Ölüblər, orada ona bir şey demirəm. Amma orada batmaqdan gedir söhbət. Tuğruyu da qərq elədi, qərq. Bəy. Qərq eləmək nədir, bəy? Qərq eləmək nədir? Bir şey, günəşin suda batması, palçıqlı suda batması, onun palçıqlı suya enməsi, düşməsi deməkdir. Bəy, qarəbə deyilir, qarəbə qrub etdi, qrub. Gəldi, gördü ki, günəş o suyun üstündə yox oldu. Qrub elədi, gözdən etdi günəş, qrub, qrub. Bəy, boğulub ölmək sözünü mənə ərəbcə deyin nədir? Bəy, çox xahiş edirəm. Girin bir dənə Azərbaycan dilinin izahlı lüğətinə. Bəy, siz mənə misal gətirdiniz. Siz mənə misal, mənə bir əşyadan misal gətirin. İddia ortaya qoymursunuz. Mənə bir əşyadan misal gətirin. Deyin ki, bax, bu əşyanın batması, suda batması həmin sözdən istifadə olunur. İnsanın suda batması, bəy, məna başqadır. Siz bir daşı suda batıra bilərsiniz, o ölməyə bilər. Allah şahidi mən də deməyə sözüm yoxdur sizə. Tamam, girin bir dənə Azərbaycan dilini, Azərbaycan dilinin izahlı lüğətinə girin bir dənə. Yazın qrub etmək. Görün nədir qrub etmək. Qarəbəylər, qarəbəylər. Bizə qrub etmək sözü qarəbədən gəlir. Qarəbə. Qrub etdi. Girin görün qrub etmək nədir. Bir dənə baxın. Bəy, insan beyninin, insan onu belə görüb, qrub etməyi görüb. Bunu Allah yazıb, bəy. Sən də üfüq xəttində itibad deməkdir də ərəb dilində qarədə. Allah çox deyir o üfüq xəttində. İnsan yazıb da bu kitabı. Bəy, vallahi burada bəy, Zülqərneynin gözündən deyir, Zülqərneynin gözündən deyir, qrub etdi. Zülqərneyn gəldi, gördü ki, günəş qrub elədi. Tamam. Zülqərneyn gördü bunu. Aha, çox gözəl. Zülqərneyn gördü ki, günəş qrub elədi. Günəş qrub elədi, ittifaq xəttində. Tamam. Atdığı yerə gəlib çatanda. Bəy, bu sözü, bunu tərcümə eləyin. Görün, bu Zülqərneynin gözünlə görüb, özünüz açını bəy oxuyun. Kəhf surəsinin 86-cı ayəsini təzdən oxuyun. Görün, bunu Zülqərneynin gözü ilə deyir. Ha, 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 ha. Yoxsa bu həqiqətən də bu kitabın dili ilə deyilir. Ayəni soxuyun. Girəm axı, Kəhf surəsi 18-ci surənin 86-cı ayəsini oxuyun, tərcümə edin. Yəni bu, həqiqətən də, yəni həyatımda çıxdığım ən siz oxuyun, tərcümə edin, deyil mi? Ən biabırçı debatda həyatımda çıxdığım, vallahi deyirəm. Bir dənə baxın. Kəhf 86-ya gündə. Bu Allahım, bu mövzuya da cavab verim Nait bəy. Biz sağollaşaq, çox xahiş edirəm. Mən indidən də sağollaşmaq istəyirəm, amma buna cavab verin, sağollaşaq. Yəni çox gülünc bir vəziyyətdir burada, həqiqətən. Siz deyirsiniz ki, mən qoy bircə dəqiqə, siz baxmamış. Sizin adınıza biabırçılıqdır bu. Bircə dəqiqə, siz baxmamış, mən qoy bir şey dəqiqləşdirin. Siz iddia edirsiniz ki, orada qrup günəşin batdığı məsələsi Zülqərneynin dili ilə deyilir. Bəy, baxın, ayədə deyir ki, nəhayət, nəhayət, məğribə gəlib çatanda, məğribə, yəni qərbə, ən qərbə, gəlib çatanda günəşi, palçıqlı suda qrub edən gördü. Bir dəqiqə, bəy. Günəşin batdığı yerə gəlib çatanda onu palçıqlı bir gölməçədə batan gördü. Ha, da onun gözü ilə deyilir də, bəy. Günəşin batdığı yerə gəlib çatanda. Bəy, onu izah elədim, məğrib. Nə izah elədim? Bəy, deyirəm, o söz günəşin batmasından yaranıb. Məğrib sözü, qərb sözü, məğrib sözü. Bəy, qrub etməsindən, qrub, qrub. Batmaqla qrub etmək başqa bir şeydir.
Məğribdə, bəy, Məğrib ən qərb deməkdir. Yəni Azərbaycanın ən qərbi harad? Məsələn Qazaq. Qazaq Azərbaycanın Məğribidir, ən qərbi. Şey mənası yoxdur. Okey, yekunlaşdıraq debatı həqiqətən. Mən yəni çox təəssüf edirəm bu gün burada olduğuma görə Nahid bəy. Mən heç demirsiniz bəy. Yəni çox ciddi deyirəm. Sizdən çox ciddi arqumentlər gözləyirdim. Mən çox təəssüf edirəm ki, belə çox sizin arqumentləriniz son dərəcə ciddi idi. Ona görə daha daha yaxşı şey hazırlaşırdı debatı. Yəni bu səviyyədə olacağını düşünməmişdim. Yenə də amma təşəkkür edirəm debat üçün hər halda. Və yəni ki necə deyirlər? Mən sözsüz ki debatı sizə nəyisə sübut etmək üçün eləmirdim qətiyyən. Amma debatın mövzusu da məhz bu şey deyildi. Yəni bu cür məsələ deyildi. Amma əslində debatın mövzusunu mən necə düşünürdüm? Bir şeyin tapılması üçün elmi yanaşma var. Bir də dini yanaşma var. Debat tamam başqa bir istiqamətə getdi. Mən sizə sual verdim ki, bəy, çox üzr istəyirəm. Mən sizdən soruşdum ki, qanunla İslamın dediyi hansı şey ziddiyyət təşkil edir? Siz də dediniz ki, günəşin suda batması. Bəli. O mənim yanlış bir şey. Mənə də çox gülüşməldi ki, yəni Nahid bəy, çox üzr istəyirəm. Mənə də gülüşməldi ki, yəni Nahid bəy belə bir argumenti necə gətirə bildi burada? Mən qəbul edirəm ki, onun yəni güclü bir argument olmadığını, orada kifayət qədər sürüşmə məsələləri var, amma Quranda elmin inkar etdiyi şeylər təkcə bu deyil. Yəni ulduzların sönüb yerə enməsi, sonra kişi üzü görməyən, kişi ilə əlaqəsi olmayan qadından uşağın meydana gəlməsi, sonra yəni bütün bunlar... Bəy, bunlara zaten çox üzr istəyirəm, bəy, bunlar elmin inkar elədiyi mövzular yox, elmin fövqündə olan mövzulardır. Nədir? Yəni elmin fövqündə olan mövzulardır. Yəni fövqü yox, bəy, elmin inkar etdiyi mövzular. Elmə daxil olmayan mövzulardır. Bunlar. Bə, biz nə deyirik bunlara? Möcüzə. Düzdürmü? Ərəbdə möcüzə eşitmisiniz? Möcüzə ilə hər şeyi izah eləmək olur. Məsəl üçün, mən deyə bilərəm ki, bir ulduzda insanlar var, insanlar yox, varlıqlar var bir ulduzda. O varlıqlar o qədər texniki olaraq inkişaf eləyiblər. O varlıqlar hər şeyi idarə edirlər və yeri də onlar idarə edirlər. Canlılar. Siz mənə soruşsanız dəlili izadı, mən sizə deyəcəm ki, məsəl üçün o möcüzədir. Yəni möcüzə ilə hər şeyi izah eləmək olar. Möcüzə dəlil deyil. Möcüzə olan yerdə elm olmur. Mən də sizə ziddət deyəndə çox təşəkkür edirəm ki, siz sonda bu məsələni gətirdiniz. Mən çətin vəziyyətdən çıxartdınız. Sizə bir misal çəkdim. Möcüzənin özü, möcüzənin var olduğunu belə siz dəlillə sübut edə bilmirsiniz. Baxın, məsələn, 700 il əvvəl, 700 il əvvəl sizə bir adam çıxıb desəydi ki, insan meymundan yaranıb. Meymun dəyişib, olub insan. Bu sizin üçün elmlə zidd olacaqdı ya yox? İndi də elmlə ziddi də bəy. Elmlə heç bir ziddiyyət yox. İnsan meymundan əmələ gəlir. Evet, çox xahiş edirəm. Təkamül nəzəriyyəsinə görə yenə də insan meymundan yaranmayıb deyəsizsə, daha çox biabır olmadan mövzunu bağlayaq. Çox xahiş edirəm. İnsan meymundan əmələ gəlib. Təkamül nəzəriyyəsinə görə, təkamül nəzəriyyəsinə görə insanın atası meymundur. İnsan meymundan yaranıb. Baxın, istənilən bunu saxlayın. Bəy, bu mövzuya girməyin, sizlik deyil. Saxlayın bu mövzunu, tamam. Siz bu mövzudakı dünya görüşünüz bəllidir. İstənilən soyağacına girin. Orada nə yazılıb insanın atası? Ya simyan yazılıb, ya eyb yazılıb. Simyanla eyb nədir? Gəlin, mən sizə göstərim. İnsanla meymunun əcdadı kimdir? İlk əcdadı. Hansı meymun desin? İnsan özü də meymundur, biologiyada. Hansı meymunu deyirsiniz? Siz şimpanzeni nəzərdə tutursunuzsə, bəli, şimpanzedən yaranmamışıq. Amma meymundan yaranmışıq. Başqa bir meymundan, indi yoxdur o meymun. Bircə dəqiqə, bəy. Bəy, eyb nədir eyb, bilirsiniz? Bəy, bircə dəqiqə, bəy. Tamam. Bunu da çox qısa müzakirələ xahiş edirəm, bitirək. Çünki mən çox yoruldum artıq. Bircə dəqiqə. Mən bunu gətirdim. Bu vidçədə şəkildə insanlar əgər görürlərsə bu şəkildə
Siz de görəcəksiniz, bəli, siz de görməlisiniz onu əslində. Əgər ekrana baxsaz. Demək, insanla heyvanlar, meymunun, daha doğrusu, indiki bizə məlum olan meymunların. Bəy, mən indiki məlum olan meymundan danışmıram. Meymun mən meymun deyirəm. Bəy, adı nədir bəy onun? Ya simyan yazılır, girin baxın, ya da eyp yazılır. Ya AP, eyp, APE, ya da simyan. Bəy, aydındır bəy, nəysə bəy, keçək bu söhbətim. Yəni, doğrudan deyirəm, siz mövzudə danışmayın. Keçən dəfə Fazil bəylə debatda da deyirdiniz ki, insanın yaşı 300 milyon ildir, nə bilim, 300 milyon ildir deyirdiniz. Nə qədər, yəni bu... Bəy, vallahi deyirəm, girin siyasətdən danışın. Çox maraqlanırsınız da, amma... Nə qədərdir, bəy, insanın yaşı? Baxın, necə? Təkamülə görə insanın yaşı nə qədərdir? 300 min il. Yeni tapıntıya görür 300 min ildir. 300 min ildir. Siz də 3 milyon il deyirdiniz, debatda. Bəy, mexaniki səhv olub da, bəy, ola bilməyə. Mexaniki səhv deyil, bəy, siz bilmirsiniz bunu. İndi də mədələşmişsiniz ki, insanın atası meymun deyil. Təkamülə zəlsin görür, nədir bəs bizim atamız? Bəy, insanla indiki meymunların... Ona... Bəy, indiki meymundan danışmıram, mən indiki meymun çıxdım mənim ağzımdan. Bu məsələnin müzakirə aidəsi yoxdur. Müzakirə mövzusu budur ki, elmlə, dini... Bəy, lütfən, nə dini bilgimiz, lütfən. Çox gözəl, çox gözəl. Yekunlaşdıraq bəsdir. Elmlə, necə deyərlər, dinin... Ziddiyyət təşkil elədiyi məsələlərə siz möcüzə deyirsinizsə, müzakirə eləsə əlbəttə heç nə yoxdur. Bəy, vallahi yəni bu mövzuda bilgimiz yoxdur da, yəni niyə olar, olar bəy, əlbəttə. Yəni mənim bu mövzuda görür. Yəni təkamül nəzəriyyəsindən görə insan meymundan yaranmayıb demək mövzudan xəbəri olmamalıdır. Siz deyirsiniz ki, bəy, meymun monkeydir. İngilis dilində. Simyon nədir? Ape. Simyon nədir? Simyon. Bəy, bircə dəqiqədə. Simyan nədir? Bir dənə mənə cavab verin. Simyan nədir? Nə nədir? Simyan. Bəy, bunların ilk əcdadlarıdır. Bəy, simyan meymunun elmi adıdır. Elmi, monkey, zaman içində deyilən adıdır. Simyan elmi adıdır meymunun. Girin bir dənə Google'da simyan yazın görün nə çıxacaq. Çox xahiş edirəm. Bir dənə simyan yazın görün Google'da nə çıxır. Necə yazılır, bəy? Simyan. Dalıcan da eyflərə baxarsınız. Gör, eyflər nədir? Humans and chimpanzees had common ancestors. Mozilla's human family tree, humanin. Nedir simyan bey? The group consisting of modern humans, existing human species and all our immediate ancestors, including members of the Homo sapiens. The most commonly used recent definitions of human the group of all modern and existing great apes as it is. Bəy, bana artık yekunlaşdırmalıyam. Bəy, yekunlaşdıraq, bəy. Dediyim kimi, yəni mənası yoxdur bu. Baxdız yəqin ki, simyan nədir? Necə bəy? Simyanın aldığına baxdız da yəqin ki, meymundur. Simyan o şeylərə deyilir. Meymunlara deyilir. De, insan da buna aiddir. Meymundur. Bəli, bəli. Yəni ki, məməlilər qrupu var. Meymunlar sinifi. Bəli, meymunlara bir də o sinif var. Amma elə başa düşürsünüz ki, mən şimpanze deyirəm, arabistan deyirəm. Yox, ümumi meymun deyirəm mən, meymun. Nəsə, yekunlaşdıraq bəy. Təşəkkür edirəm. Mən də təşəkkür edirəm və son sözlərimizi indi yekunlaşdıraq. Mən siz yekunlaşdırın, tamam, çox qısaca. Necə bəy? Bir dən qısaca bir şey deyim, sonra siz deyin fikrinizi yekunlaşdıraq. Mən izləyicilərdən çox üzr istəyirəm görüntüyə görə. Yəni, mən zarətdə olmadığına görə belə bir vəziyyət yarandı məndə. İşdən gəldim, zarətdə falan problem oldu. Əlimdə çox əstirdim, telefon uzadı, əlimdə tutmuşam deyə. Ona görə mən izləyicilərdən, həm də sizdən üzr istəyirəm bu görüntüyə görə. Problem deyil, bəy. Yəni, olur belə şeylər, bu texniki məsələlərdirlər bunlar. Və
Məsələ orasındadır ki, yəni dediyim kimi, mövzu məhz daha mən səviyyəli bir mövzu gözləyirdim, amma mövzu söz oyununa döndü, söz müzakirəsinə döndü və mənim açığı biraz öfsələm çatmır söz oyunu oynayanda, çünki vaxt etkisidir. Məsələnin mahiyyəti bundan ibarətdir. Dinlə elm arasında ziddiyyət ondan ibarətdir ki, məhz elmin bugün inkar etdiyi şeyləri, qəbul etmədiyi iddiaları, məsələn, ulduzların yerə tökülməsi. Yəni, bunu iddia etmək üçün siz əgər kosmosdan ulduzlara baxsanız və hansı ki milyard illər bizdən uzaqdır və yerə baxsanız, o ölçünü belə müqayisə etmiş olsanız, onun nə qədər absurd bir iddia olduğunu ortaya qoyarsınız, hansı ki elm bunu inkar edir. Və ya deyək ki, heç bir qadın necə kişi toxumları ilə qidalanmamış bir qadının dünyaya uşaq gətirməsini din iddia edir, amma belə bir şey bizim təcrübədə elm bunu rədd edir, belə bir şeyin mövcud olmadığını iddia edir və bunun kimi siyahını bir neçə digər məsələlərlə də uzatmaq olar. Amma dediyim kimi, yəni dindarların əsas məsələsi nədir? Buna deyirlər the God of Gaps, boşluğun Allahı. Elmin izah edə bilmədiyi şeyləri dindarlar gəlib deyirlər ki, bax, bunu Allah eləyib, çünki möcüzədir. Və bu yanaşma ilə dediyim kimi hər şeyə biz haqq qazandıra bilərik. Bu yanaşma ilə biz hər şeyi biz izahat verə bilərik. Hətta buynuzlu atın olması, onun hər şeyə qadir olması, onun yeri idarə etməsi filan, hər şeyə biz bundan izah verə bilərik. Problem yanaşmadadır. Yəni bugün dindarlarla şəxsən mənim ən böyük çətinliyim nədədir? Niyə bəzən mən əsəbləşirəm, niyə bəzən mən özümdən çıxdığım anlar olur? Onun da çox sadə bir səbəbi var. Çünki düşüncə tərzləri fərqlidir. Yəni bugün dindarlar bir şeyi əzbərləyirlər, əzbərlədiyi bir şeyi gətirirlər və gətirdikləri bir şeydən ortaya çıxardırlar və əks bir şey olanda onlar çalışırlar ki, reallıqlarını inanclarına uyğunlaşdırsınlar. İnanca zidd olan bir şeyi onlar qəbul etmirlər. Qəbul etməyəndə də ona ad qoyurlar möcüzə. Dediyim kimi, yəni bundan hər şeyə izah gətirmək olar. Məsəl üçün, deyək ki, bir neçə min il bundan qabaq insanlar günəşin nə olduğunu bilmirdilər. Onun necə fəaliyyət göstərdiyini bilmirdilər. Və günəşin necə fəaliyyət göstərdiyini bilmədiyi üçün, hətta Quranın özündə belə ayın günəşlə bir-birini izləməsi filan belə şeylər. Yəni, bütün bunlar bir daha sübut edir ki, yəni burada dəhşətli elmi ziddiyyətlər var. Və mövzu bu olmalı idi, amma nədənsə Ziya bəy agnostisizmi ortaya qoydu, onu da heç müzakirə edə bilmədi. Çünki mən ona özünə də dedim ki, hələ debat başlamamışdan qabaq müzakirə edəndə, dedim bu iki mövzu ümumiyyətlə çətin olur bir davat üçün. Bir daha gördük, bir daha bunun şahidi oldu. İki mövzunu etmək mümkün deyil. Sonra Ziya Allahın varlığı ilə bağlı absurd bir iddia ortaya qoydu. Ki, iddia nədən ibarətdir? Əgər biz bir şeyin xüsusiyyətini biliriksə, biz o xüsusiyyət bizim beynimizin məhsulu olsa belə də, bu Allahın, həmin o varlığın varlığını sübut eləyir. Yəni, deyir ki, bizim beynimizin məhsulu ola bilməz. Əgər bu vardır deyə, bu bizim beynimizə girib. Ona görə də, əgər hər şeyə qadir olmaq, əzəli olmaq, əgər bu xüsusiyyət varsa, demək, bu xüsusiyyətin daşıyıcısı olan Allah var ki, biz bu xüsusiyyəti ona şamil edirik. Bu, Ziya bəyin gətirdiyi argumentidir. Mənim verdiyim sual da budur ki, məhz insanlarla bağlı, daha doğrusu yad planetlərlə bağlı bir xüsusiyyət deyirlər. Nədən ibarətdir xüsusiyyət? Bir şeyin itib digər, yad planetlinin itib digər yerdə peyda olması, hansı ki bizim gördüyümüz, yəni bu qalaktikada, yəni enerjinin itməsini Ziya bəy misal gətirdi. Enerjidə itmədiyini, böyük bir çevrədə, böyük bir qapalı sistemdə enerjinin qaldığını biz sübut etdik. Əgər qalaktika özü bir enerji qapalı bir sistemdirsə və bu qalaktika qapalı deyil, bəy, qalaktika açıq sistemdir. Siz özünüz bayaq dediniz də, bəyin də deyirsiniz ki, şey deyil.
Ben kainat kapalı sistem dedim. Galaktika yok. Siz çok karıştırdınız. Saf saldım. Özür istiyorum. Ben link etmeliyim. Çok karıştırdım. Tez bitirelim. Ben dedim. Özür istiyorum da ben. Ben saf saldım şeyi. Kainat. Ben gitmeliyim. Başka yer diyeyim. Ben önce çıkmalıyım tamam, buradan. Tamam be. Yekunlaştırırım. Bir DG'ye yekunlaştırırım. Tamam. Çok kısa karıştırdım. Ve ben ona göre misal getirdim ki, eğer biz yat planetlerle bağlı bu hususiyetleri biliriksə, o yat planetlerin varlığını subut edilir mi? Yani burada da söz oyunu oynanıldı. Ve dediğim kimi, yani hiçbir şey benim için çok uğursuz bir debat alındı bu. Uğursuz olmasının da sebebi odur ki, sizler için məhsuldar bir şey ortaya koyabilmedik. Söz oyunundan başka bir şey olmadı bu debat. Benim için zaman etkisi oldu. Teşekkür ederim bir daha baktığınız için. Benim için de hemkinin zamanı çıktı oldu. Naif Bey. Ben çok kısa da diyeyim. Sizin bu argümentleriniz ki var. Ulduzun yere düşme meselesi. Bunlara ayrıca video şeklinde ben cevap veririm. Çünkü artık debatın mevzusu değil. Niye değil Bey? Yani meseleye açık yanaşsak, samimi yanaşsak doğrudan mevzu hakkında bilgimiz çok sertli seviyelerde. Ben sıkınamıyorum. Ama siz siyasetle meşgul olmuşsunuz. Ben de siyaseti bilgisi çok sertliyim ben de. Yani geçen defa da size dedim ki, yani ben sizden böyle liberalizmi danışabilmiyorum da, ben bilmiyorum bu mevzunu, çok sert bilirim. Ve neçə ildir dinlen maraqlanırsınız? Neden? Neçə ildir dinlen maraqlanırsınız? Ben bey artık 10 ildən çoxdur. 2018'də dediniz axı bey, mən dinə. Mən ateist olduğum dönemde de maraqlanmışam. Bey, mən de indi. Bey, mən... Bey, çok sert edin, vallahi çok sert edin biz. Bey, niye bunu kabul eləməkdə çətinlik çəkirsiniz? Başa düşmədi, necə bey? Bilginiz dini mövzularda da vallahi çok sətridir, azdır. Din azdır, inanc üzərində qurulub. Orada axı bilgi nəyə deyirsiniz siz? Yox, en azından ortaya koyduğunuz argumentler ki var. Bunlar ben, çok şey argumentler değil. Ne argumentler? Argumente cevabınız oldu ki möcüzədir. Bu, yani budur da sizin yanaşmanız. Ben size Kaf suresini izah elədim, düzdür. Kaf suresi benim səhvimdir. Yani ben etiraf edirəm ki ben ulduz məsələsində vallahi sizə izah edirəm. Möcüzə nəyə dediniz? Siz dediniz ki möcüzədir. Ben möcüzə dedim ki xanım Məryəmin Allahın salamı olsun ona atasız uşaq dünyaya gətirməsi möcüzədir. Digərlərinə möcüzə deməmişəm, izah eləmişəm sizə. Elmin ortaya qoydu. Mən də bəs sizə nə deyirəm? Deyirəm ki siz ilişdiyiniz yerə deyirsiniz möcüzədirsə, bu debatın mənası yox. İlişdiyimiz yer deyil, bəy, ilişdiyimiz yer deyil. Nəysə, bəy, siz getməlisiniz, buyurun. Tamam, inşallah video çəkəcəm sizin iddialarınızla bağlı. Təşəkkür edirəm. Sizdən gözləyirəm bəy mən o videonu. Gecələr yatmayacağım, tamam. O videonu gözləyəcəm. Buyurun. Sağ olun bəy. Aa, mən elə bildim Ziya bəy davam edəcək danışmağa. Ziya bəy çıxdı. Ona görə də bəy, dostlar, danışmağın artıq yeri yoxdur. Həm də mən çox yoruldum. Ve teşekkür ederim, bir daha özür istedim sizden ki sizler için maraqlı bir müzakirə ortaya koyabilmedik. Geceniz xeyrə qalsın, teşekkürler.